Okey. Burada da live. Deməli hal-hazırda dostlar axşamınız xeyir. Kamera mən gələ kameraya baxım ki görsünlər. Üzr istəyirəm bu tərəfdən eyni belə bir istiqamətdə baxmaq üçün mən gələ həm telefonda eləyirəm bu live-ı, həm belə kompüterdən də eləyirəm. İki eyni zamanda live videonu ona görə eləyirəm ki, biri mənim şəxsi profilimdən müşahidə olunur, digəri isə kompüterdən bizim baratçının rəsmi səhifəsindən edilir. Bu baxımdan hal-hazırda burası bunu düzgün quraşdırmaq üçün necə eləyək ki, bizim telefonu düzgün alsın. Aha. Okey. Bir daha axşamınız xeyir. Hamınızı salamlayıram. Təşəkkür edirəm ki, live canlı videoda izləyirsiniz. Mənim adım Elşən Rəhimov, Baratçın şirkətinin idarəci direktoruyam və eyni zamanda ACCA, SIMA və oxşar fənlər üzrə tədris edirəm. Və bugünkü bizim canlı yayımızın əsas səbəbi sabah, yəni 6 sentyabr tarixində ACCA F7 imtahanına hazırlaşanlara dəstək olmaqdır və məqsədimiz sabahki imtahana qeydiyyatdan keçmiş imtihanı daxil olacaq şəxslərə bacardığımız qədər sual və cavablarına kömək eləməkdir. Belə, yəni hal-hazırda bizim rəsmi səhifəmizdə iki nəfər izləyir. Deməli, Aysel xanım və Cəmilə xanım. Təşəkkür edirəm izlədiklərinə görə. Salamlayıram onları. Belə, öz profilimdən də Ülvi bəy izləyir, Sahib bəy izləyir, Əziz oğlu Əli Əlizadə izləyir. Hamınızı salamlayıram. F7 imtihanına qeydiyyatdan keçmiş şəxsləri əslində görmək istəyərdim. Ona görə F7 imtihanının deyək ki, namizədləri əgər hələ qatılmayıblarsa, qısa olaraq F7 Financial Reporting imtihanı haqqında məlumat vermək istəyərdim. ACCA çox belə deyək də uzun müddətdir. 14 imtihanının hamısını kodlaşdırmışdı F1-dən ta yəni P7-yə qədər, amma son il ərzində syllabus-a dəyişiklik elədi, yəni proqramlara dəyişiklik elədi və onunla yanaşı bu kodlaşdırmanı ümumiyyətlə yığışdırdı. Və ACCA-nın saytına daxil olsanız, accglobal.com saytında ACCA qualification deyək hissəsinə daxil olsanız, orada artıq o kodlaşdırmanı görməyəcəksiniz. Yəni F1, F2, F3, F7 artıq yoxdur, yəni fənlər adlarla çəkilir. Bunlardan səbəblərdən biri odur ki, deməli, bir çox namizədlər ümumiyyətlə fənlərin adları deyil, onları kodlarla yadda saxlamışlar və kodlarla, belə deyək də, artıq burada suallar gəlir. Tak, görək, deməli, şəxsi profilimdə sual gəlir, üzr istəyirəm. Sahil Əzizoğlu salamlayır, çox gözəl, aleyküm salam. Qismət olmadı maliyyə sahəsi üzrə ixtisaslaşaq, amma hər halda sizin kimi birini dinləmək xoşdur. Çox sağ olun, təşəkkür edirəm. Mustafa Fəthi burada bizim dostumuz var. Özü Misirlidir, amma Qətərdə, Doha'da yaşayır. Ona görə icazə verin, ona salamlamayımı yolluyum. Mustafa, səlamu aleykum. Keyf haləq, zəyək amili. Əhlən, əhlən. Hamını salamlayıram, deməli. Bizim F7 ilə bağlı hələ qatılanlar yoxdurlar, sual verənlər yoxdurlar. Cəmil bəy qatılıb, təşəkkür edirəm şəxsi profildən. Belə isə şirkətimizin səhifəsində qatılanların sayı, izləyənlərin sayı artıq artır, 22 nəfərə çatıb. Deməli, Kamil Abbaslı, Kənan Sakitli, hamınızı salamlayıram. Bir daha qeyd eləmək istəyirəm ki, bugün biz F7 kursu haqqında, daha doğrusu F7 imtihanının sual-cavab sessiyasını keçiririk. Əgər sabah, yəni 6 sentyabr tarixində F7 imtihanını, financial reporting imtihanını verən şəxslər varsa, buyurub sualları verə bilərlər. Bacardıqca o suallara cavab verəcəm. Hal-hazırda ətrafında lazım olan resurslar var, lövhəmiz var. Əgər kimsə konkret bir sual versə, onun həllini də göstərməyə çalışacaq. O baxımdan deməli, bütün bacarığımızı ortaya qoyuruq. Bu saatdə keçirməyimizin səbəbini də deyim sizə. İş orasındadır ki, mən saat axşam
yəni ona qədər 22:00-a qədər dərsdə olmuşam. Dipayfar qrupumuzun, yəni Dipayfar qruplarından birinin dərsi bu saatda bitirdi. Ona görə ancaq saat 10-dan sonra mümkün idi və bizim statistikaya görə də biz baxdıq ki, daha çox izləyicilər saat axşam 10-dan gecə saat 1-ə kimi olur. Bu da anlaşılıdır, çünki işdən çıxırlar, evə gedirlər, istirahat edirlər və artıq yuxu qabağı, yəni əksəriyyətində belə olur, sosial şəbəkələrə daxil ola bilirlər. Belə, deməli, financial reporting fəni haqqında, financial reporting əsasən, yəni keçmişdə artıq F7 idi, indi onun F7 kodu yığışdırılıb deyə financial reporting fəni adı qalıb. O əsasən IFRS mövzularını əhatə eləyir. International Financial Reporting Standards. O mövzular da kifayət qədər aktualdır. Hətta Azərbaycanda hal-hazırda bilirsiniz ki, yeni mühasibə çota haqqında qanuna dəyişiklik edilib və Azərbaycanda beynəlxalq maliyyə standartları hətta Azərbaycan müəssisələri tərəfindən belə tətbiq edilməsi yəni zərurəti yaranıb, tələbi qoyulub və milli standartlar dedikdə artıq bizdə deməli beynəlxalq maliyyə standartları nəzərdə tutulur. Əvvəl bilirsiniz ki, 2006-2008-ci illərdə milli standartlar yazılmışdı. O zaman mən Azərbaycan Respublikasının Maliyyə Nazirliyində həmin beynəlxalq standartların tətbiqi layihəsində konsultant kimi çalışırdım və o zaman milli standartlar yazılmışdılar beynəlxalq standartlara əsasən, amma hal-hazırda yeni münasibə çot haqqında qanun o milli standartların hamısını beynəlxalq standartlarla əvəz edir. Yəni deyək ki, hər hansı bir yeni beynəlxalq maliyyə hesabatı standartı çıxırsa, o avtomatik olaraq milli standart kimi qəbul edilir. Odur ki, bizim bugünkü məsələmiz, deməli, bu şəxsi profilimdə Eyvaz Məmmədli yazır. Aleykum salam, Eyvaz bəy, sizə də uğurlar. Ruslan İsrafilov yazır. Aleykum salam, çox sağ olun, yaxşıyam. Deyirəm, hamınız yaxşısınız. Amma əfsus olsun, F7 imtihanına hazırlaşanlardan bir sual görsəm verir, bağışlayın. Yəni, burada scrolldan edirəm, baxın, bəlkə buraxdığım bir diqqətdən yayılmış bir şeylə var. Ülvi Hüseynovu görürəm, bizim keçmiş F7 tələbəmiz və artıq F7 imtihanını verib bilirəm, financial reportingi hər halda yerə də izləyir. Belə, əgər hansısa bir sualınız varsa, ACC ilə bağlı ya hər hansı bir oxşar bir mövzularla bağlı buyura bilərsiniz, yəni sualınızı verə bilərsiniz, çalışanım, cavablandırım. Burada da bizdə izləyicilərin sayı dəyişir. Yəni, kimlər qatılırlar? Murad Eyvazzadə, Əli Zamin Həşimov, Fərid Abbaszadə, salam, əleyküm, salam, hamınızı salamlayıram. Fərid Abbaszadə, yenə adın hissətində dərs deyirsinizmi? Hal-hazırda, xeyr, Fərid bəy soruşur Abbaszadə, hal-hazırda adın hissətində bu semestr dərs demirəm. O da bir neçə səbəbdən əli gəlir, yəni son zamanlar biznesimizin inkişaf etdirilməsi, digər əlavə bizneslarla məşğul olduğuma görə o biznesları inkişaf etdirmək üçün dərs deməyə universitetlərdə vaxt az qalır. Amma çox məmnuniyyətlə inşallah vaxt tapdıqda başlayacağım. Deməli, F7 Financial Reporting fəni müxtəlif tədris vəsaitləri ilə tədris edilir Azərbaycanda. Bu çox geniş, üstəm geniş yayılmış DPP Learning Media şirkətinin deməli, nəşri yayılıb, Azərbaycanda çox geniş istifadə edirlər. Digər Kaplan adlı bir şirkət var, bir də Baker. Biz Azərbaycanda Baker şirkətinin, yəni bu materiallardırlar, deyək ki, Baker şirkətinin ACC tərəfindən Approved Learning Publisher adlanır. Yəni, biz onların Azərbaycanda yeganə ekskluziv distributoruyuq və qeyd eləməliyəm ki, biz yeganə şirkətik ki, ACC imtihanlarının hazırlanmasında rəsmi icazə ilə, bunu xüsusi vurğuluyuram, rəsmi icazə ilə yəni çap hüququ alıb və ancaq rəsmi ACC belə deyə də, kitablarından istifadə edirik. Yəni, heç bir pirat materiallardan istifadə eləmirik. Bu da sırf biznesin etik normalarına riayət eləmək üçündür. Bilirsiniz ki, hal-hazırda ümumiyyətlə bir çox tədris mərkəzləri yaranıb. Bu da sevindirici haldır. Yəni, təzə başlayanlar var bu tədris metodikalarına, tədrisdən belə deyək, yararlanıb, əhaliyə xidmət göstərirlər. Bunun hamısını biz alqışlayırıq. Amma tövsiyə eləyərdik ki, bu fürsətdən istifadə eləmək istəyirəm, tövsiyə eləyərdik ki, tədris mərkəzləri
orijinal vəsaitlərdən istifadə etsinlər, pirat kitablardan istifadə etməsinlər. Baxmayaraq ki, bizim kitablarımızın dəyəri bahadır, biz yəni xarici valyutanın o kitablarını almasına görə pul ödəyirik, onların gömrük bəyannamələrinə görə təmizlənməsinə görə pul ödəyirik. Amma yəni digərləri çox rahat olaraq internetdən VPN-in versiyalarını tapıb istifadə edir. Biz bunu eləmirik. Yəni məhz o baxımdan, yəni VPN-dən istifadə etmirik. Belə isə, yəni inşallah yaxın gələcəkdə dərs vəsaitlərimizi digər ACC Approved Learning Partner-ın kitablarını əvəz eləməyi düşünürük. Onun səbəblərindən biri odur ki, Baker ümumiyyətlə özü artıq ACC kitablarını 2018-ci ilin iyun imtahanından sonraki imtahanlara artıq çapını dayandırıb. O da yəqin ki, müəyyən bir biznes səbəbləri var. Hər halda yəni fərq etməz hansı vəsaitlər olur. Kaplan, Baker ola bilsin ki, DPP, hətta başqaları da var. Məsələn, LSBF-in də materialları var. Hətta LSBF də bu yaxınlarda ACC Approved Publisher statusunu qazanmağa çalışacaq. Bu baxımdan yəni gözləyirəm suallar effektdən varsa, görək kimlər var. İlqar bəy Babayev qoşulub və salamlayır. Mən də salamlayıram İlqar bəyə. Sual verir, mən effektli imtahanını vermişəm. Çox gözəl. Amma bilikləri yeniləmək istərdim. Bunu qısa bir revision olaraq necə etmək daha yaxşı olardı sizcə? İlqar bəy, bizim ümumiyyətlə F7 qrupumuz bitib, sentyabr hazırladığımız F7 qrupu bitib və uşaqlar artıq bugün bu gecə o imtahana hazırlaşırlar. Növbəti F7 qrupumuzun istəsəz tam kurs olaraq, yəni tam kursa qatılmaq istəyirsinizsə, tam yəni kursa qatıla bilərsiniz. Ya da o kursun sonlarına yaxın, yəni noyabr ayında bizdə artıq revision olur. Revision hissəsinə qatıla bilərsiniz. Yəni belə də yeniləyə bilərsiniz. Ya da özünüz bir yəni kitab vəsait alıb, o vəsaitlərdən istifadə edib bilinizi yeniləyə bilərsiniz. Bir də əlavə məlumat verim ki, bizim YouTube kanalımız var. YouTube kanalında siz Barıtsın səhifəsi vasitəsilə də daxil olub o dərslərimizi izləyə bilərsiniz. Ya da Elşən Rəhimov adı ilə kanalıma abunə olub. Oradan demək olar F7-nin bütün mövzuları üzrə yəni videoları izləyib dərsləri öyrənə bilərsiniz, yəni yeniləyə bilərsiniz biliklərinizi. F3 üzrə də var, TIP-IF üzrə də eyni qaydada. Deməli, Rəvanə Musayeva da sual verir. Salam Elşən müəllim, əleyküm salam. 20 ballıq suallar üçün hər hansı bir proqnoz mümkündürmü? Hansı tip sual düşür? Çox yaxşı bir sual verdiniz. Gözəl sualdır. Biz dərsdə də bunu müzakirə edirik. Yəni hər hansı bir proqnoz əslində yoxdur. Son illərin əgər imtahan suallarına baxsaq, cash flow statement indiyə kimi düşməyib. Daha doğrusu son illər ərzində cash flow statement düşməyib. Cash flow ilə bağlı ancaq ya multiple choice questionlar, yəni ya da objective test questionlar düşüblər. Bu da A sectionında olan suallardır. Amma tam olaraq tam yəni 20 ballıq dediyiniz çox ola bilər ki, keçmiş illərdə olmadığına görə biraz ehtimal artır ki, biz deməli bir dəqiqə üzr istəyirəm burada tak, şəxsi profilimdə mən baxırlarım yoxsa yox. Okay. Ola bilsin ki, bu 20 ballıq sualların birində sırf cash flow statement düşsün. Amma dəqiq olan odur ki, financial statement analysis and interpretation bu 100% yəni düşəcək. Çünki bütün illərin suallarında bu var. Consolidated financial statements ayrıca bir sual olaraq, yəni 10, 15, 20 ballıq sual olaraq düşmə ehtimalı var. Yəni trial balance question, yəni individual bir müəssisənin maliyyə hesabatlarının hazırlanması üçün trial balance verilə bilər. Oradan həm balans hesabatı, həm yəni maliyyə vəziyyəti haqqında hesabat, statement financial position, həm statement profit and loss hesabatı hazırlana bilər. Daha doğrusu tələb oluna bilər. Budur ki, proqnoz yəni dəqiq deyə bilmərəm sizə, amma keçən illər ərzində bu cash flow olmadığına görə illər boyu yəni cash flow çıxmayıb deyə ehtimal artır ki, ayrı bir 20 ballıq sual kimi cash flow sualı, yəni statement hazırlanması tam olaraq sual düşə bilər. Başqa suallar da istəyərdim. Yəni bizim bu korporativ Barıtsın səhifəsində izləyicilərin sayı artır, artıq yəni 30-a çatıb. Şəxsi profilimdə də yəni rəqəm dəyişir, 15 nəfər hal-hazırda indi izləyir. Yəni mən istəyərdim ki, bu canlı yayımdan yararlanma dərəcəsi artsın. Belə bir faydalı suallar verilsə yaxşı olar. Sırf ACC ilə bağlı olan suallar görə burada buraxdığım hər hansı bir diqqətdən yayılmış suallar varmı?
Okey, deməli burada ikinci dəfə eyni sual verilib. 20 ballıq sual üçün Rəvanə xanım təkrar edir ki, hər hansı bir planınız varmı? İndividual konsolidated cash flow yoxsa ratio-lar, bunu dedim, cavablandırdım. Deməli, Nikbin bəy Məmmədov sual verir rusca. Если ответить на 20 бальный вопрос и заполнить некоторые показатели правильно, а некоторые нет, то будет ли засчитываться правильно по одному баллу за каждую строку или же за каждый вопрос? Deməli, rusca sual verilib, icazə versəz, Nikbin Məmmədovun Azərbaycanca cavab verərdim. Deməli, təbii ki, 20 ballıq suallarda ümumiyyətlə hesablamalara gəldikdə tam olaraq bir sualın 20 balına, yəni ya 20 ya 0 verilmir. Yəni sizin o həmin 20 balınız müxtəlif hesablamalardan irəli gəlir və hər bir hesablama, hər bir sətrə görə ayrıca bal verilir. Yəni doğru, məntiqli bir cavab olarsa, məntiqli bir hansısa əlavə olarsa, bəli, o məntiqli olaraq təbii ki, bal veriləcək. Yəni 20 baldan siz 10 da yığa bilərsiniz, 5 də yığa bilərsiniz, 15 də, 19 da və s. Digər hər hansısa bir cavab, sual daha doğrusu burada yoxdur. Tak, Vüsalə Əliyeva burada çox sevincli sənir, yəni gülüş, 3 gülüş smiley-ları qoyub, çox gözəl. Yəni kefiniz yaxşı olsun həmişə. Çox gözəl. Başqa bir sual yoxdur deyəsən burada. Yəni ACC haqda bir məlumat verir ki, Azərbaycanda kifayət qədər populyardır bu kvalifikasiya və günü gündən ona tələbat artır. Qeyd eləməliyik ki, biz Baratsın şirkəti olaraq həmçinin ACCA Computer Based Exam Center-ıq, yəni kompüter əsaslı imtihan mərkəziyik. F1-dən F4 imtihanlarına qədər, yəni birinci imtihan F1 dediyimiz Accountant in Business adlı fəndir. Digər imtihan Management Accounting-di, üçüncüsü Financial Accounting-di, dördüncüsü Corporate Law-du. Deməli, bu mövzular hamısı kompüter-based olduğuna görə bizim test mərkəzimizdə kompüter əsaslı imtihan gündəlik belə verilə bilər. Amma F5 imtihanından, Performance Management imtihanından ta F9-a, Financial Management imtihanına qədər hələlik Azərbaycanda kağız üzərində də imtihanlar, amma dünya səviyyəsində artıq kompüter-based imtihanlarına bəzi regionlarda keçib. Ehtimal edilir ki, dekabr imtihanını Azərbaycanda da bütün yəni financial management-ə qədər, F9 imtihanına qədər kompüter-based olacaq. Amma necə eləyəcəklər onu hələ aydın deyil. Təbriz bəy Mirzəyev sual verir, salamlayır, mən də salamlayır sizi. Presentation və ratio-larla bağlı biraz çətinlik var, məsləhətləriniz varmı? Ümumiyyətlə, Təbriz bəy, bu mövzu hamı tərəfdən biraz belə çətin qəbul edilir. Onun da bir əsası var ki, digər hissələrdə məsələlər həll olunursa, burada explanation, yəni izah da tələb olunur, yəni şərh də verməlisiniz. Yazdığınız, hesabladığınız, deyək ki, təhlil apardığınız hesablamalara bir şərh verməlisiniz. Biz dərslərdə də bunu eləyirik, yəni uşaqlarla son hətta revision-da belə bunu mən çalışırdım, izah edeyim ki, ümumiyyətlə, interpretation eləyəndə siz o verilən sualdakı biznesi anlamalısınız. Yəni, hər hansısa bir biznes haqqında orada məlumat verilibsə, hər verilən cümlədə bir nüans var, o nüansı diqqətə almalısınız. Yəni, biznes əgər deyək ki, gəmi daşımaçısı olan bir şirkətdən gedirsə, siz özünüzə təsəvvür eləməlisiniz ki, bu gəmi daşımaçılıq eləyəndə, yəni məhsulları daşıyəndə nə kimi risklərlə üzləşə bilər, hansı növ təsirlər ola bilər. Məsələn, bu hava yolları şirkəti ola bilər. Keçən imtihan suallarından birində belə bir şey düşmüşdü ki, hava yolları şirkətinin satışları azalıb, xərcləri, maya dəyəri artıb və mənfəəti azalıb, yəni başqa bir şey yoxdur orada da. Sadəcə olaraq bir-iki dənə məlumat verirlər. Deyirlər ki, hava yolları şirkəti yeni destinationlara, daha doğrusu əvvəl uçuşlu destinationlara uçur, yəni əvvəlki nöqtələrə deyə uçur. Onların sayı dəyişməyib il ərzində, keçən ilin göstəricilərlə bu ilin göstəricilərlə arasında. Amma bu dəyişməyibsə, onda yəni maya dəyəri niyə artıb sual verir də, niyə məsəl üçün bu xərclər artmalıdır, əgər şey dəyişməyirsə də. Sualda belə bir punkt var idi ki, 5 ölkədə həmin ölkəyə enmə lisenziya qiymətini qaldırıblar.
şirkət onun müzakirəsini aparır və yerdə ilin sonuna qədər bir 10 ölkənin lisenziyası yenilənəcək. Yəni 10 destination-a, ünvana uçuşda lisenziya qiyməti dəyişə bilər. Yəni bunlar təbii ki, hamısı biletin qiymətinə təsir edirlər. Əgər ümumi satış qiyməti artmayıbsa, eyni yeri uçurlarsa bunlar və niyə satış, daha doğrusu satış qiyməti düşməyibsə, niyə bunlar daha az satış ediblər? Bunun məntiqi izah olmalıdır, yəni məntiqən düşünməlisiniz ki, əgər eyni nöqtəyə uçurlarsa bunlar və bu təyyarədirsə, çox güman ki, o təyyarələrin enəcəyi ünvanlarda lisenziyanın qiymətini qaldırıblarsa, deməli artıq o lisenziyanın qiyməti bu hava yollarının maya dəyərinə təsir edir, qiymətdə öz əksini tapmağa çalışacaq və beləliklə uçanların sayı azalacaq, yəni sərnişinlərin sayı təyyarədə azalacaq və bu say azaldıqca nə baş verəcək? Təyyarə eyni nöqtəyə uçur, eyni məsafəni qət edir, amma təyyarədə daha az adam var. Yəni, təbii ki, bu ona təsir edəcək. Yəni, bu faktları nəzərə alıb, bunu dilə gətirsəniz və examinera, yəni ki, o marker daha doğrusu cavabları yoxlayana siz bunu göstərsəniz ki, siz o biznesi anlayırsınız. Yəni, yalnız bir mühasib kimi rəqəmlərə baxmırsınız, amma hətta biz biznes analitik kimi də düşünürsünüz. O ifadələrə görə artıq sizə bal verəcəklər ki, hə, çox güman ki, satışın azalması ondan ilə gəlir ki, ölkələrə emmə qiyməti, lisenziyanın qiyməti artıb, o da istər-istəməz biletlərin qiymətində öz əksini tapacaq, bu da təyyarə eyni məntəqəyə uçursa, eyni sayca oturacaq yerləri varsa, amma daha az şəxs uçacaqsa, beləliklə deməli, ümumi şirkətin gəliri azalacaq. Yəni, məntiqən düşünməlisiniz və belə misallar çox gətirmək olar. Əsas məsləhətim, yəni burada tövsiyə məsləhət soruşursunuz, məsləhətim odur ki, sualın şərtinə çox diqqətlə yəni, vaxt ayırın, oxuyun və təhlil edin, biznesin özünü təhlil edin. Onun o yəni, biznesin mahiyyətini anlamağa çalışın və o özünüzü qoyun o şirkətin rəhbərinin yerinə və siz rəhbər olaraq nə düşünərdiniz, hansı qərarlar qəbul edərdiniz, onu istifadə eləməlisiniz. Təbii ki, rəqəmlərə də baxmalısınız. Yəni, gross profit margin artıb, azalıb, nə bilim, operating profit azalıb, artıb. Bir çox hallarda görürsünüz ki, şirkətə sual verirlər, siz onu komment eləməlisiniz ki, şirkət kredit almaq üçün banka müraciət eləyəcək və siz bank mütəxəssisi olaraq kreditin verilib-verilməməsinə qərar verməlisiniz. Siz bu halda nə edəcəksiniz? Onun maliyyə salatlarındakı vəziyyətə baxacaqsınız. Burada hansı reşiolar istifadə edə bilərsiniz? Long term solvency və yaxud da ki, o liquidity reşiolar var, o deyək ki, debt to equity ratio, gearing ratio, bunları hesablayıb onun müqayisəsini eləyə bilərsiniz. Növbəti sual, burada sual deyil, Nikmin bəy təşəkkür edirik, çox sağ olun, mən də təşəkkür edirəm ki, izləyirsiniz və sual verirsiniz. Burada şəxsi profildə Akşın bəy bizim tələbəmizdir, Akşın Əzizov, salamlayıram sizə Akşın bəy, çox sağ olun, excellent dediyinizə görə. Camal Alışıv çox xoş gördü, Camal bəy. Sonra kimlər var burada? Əlavə suallarınız varsa, deməli, salam, başqa bir sizi yerdən baxırıq hal-hazırda. Salam, Elşən müəllim, sizə sualım F3 ilə bağlıdır. Azərbaycan dilində imtihan verməyə dəyərmi? Bu komment bizdə harada yazılıb? Yəni, səhifəyə yazılıb. Başqa bizim deməli səhifəyə bir izləyici yazıb. F3 Azərbaycan dili imtihanını, bəli, verər deməyə, yəni verməyə dəyər. Niyə görə? Çünki Azərbaycan dilində, Azərbaycanda hal-hazırda, Azərbaycan dilində çox məhdud sayda dərs vəsaitləri var və onlardan biri çoxdan belə deyək də mövcud olan şəxsin tərəfindən və bir neçə gənc universitet tələbələri tərəfindən tərcümə olunan, tərcümə qrupunun yəni iştirakçıları olan bir yəni komandayla tərcümə etdiyimiz BPP-nin F3, F7, F2 fən kitabları var idi ki, vaxtıkən tərcümə etmişdim, yəni illər öncə. O kitabın tərcüməsi bizdə hələ də var. Düzdür, F3-ün Financial Accounting kitabının ACC tərəfindən yenilənmiş syllabusunu əks etdirmir. Orada consolidation hissəsi yoxdur, Financial Analysis Interpretation hissəsi yoxdur, amma digər bütün mövzular qüvvədə qalır. Yəni, əgər ingiliscəniz yoxdursa, yəni ingiliscəniz sizin zəifdirsə və ingiliscə dərs ala bilmirsinizsə, Azərbaycanca dərs almanızda ancaq bir fayda var, yəni bir zərər yoxdur. Onu da qeyd edeyim ki, Azərbaycan Respublikası Auditorlar Palatası ilə bizim
çox gözəl münasibətlərimiz var və partnyor münasibətlərimiz var. Azərbaycanca keçdiyimiz, tədris etdiyimiz F3, yəni Financial Accounting fənninin yeganə hal-hazırda palata tərəfindən müştərək keçirdiyimiz imtahanlar, yəni biz tərəfdən keçirilir. Ona görə çox şanslıyıq. Bu baxımdan daim o imtahanlara qeydiyyatdan keçən tələbələrin sayı artır. Və nəzərə alsanız ki, bundan sonra daha da çox artacaq. Çünki yeni mühasibat çotu haqqında qanunun mühasibat çotunun dəyərinin artıq belə deyə də, cəmiyyətdə artmasına səbəb olur. İri ictimai əhəmiyyətli qurumlarda peşəkar mühasiblər çalışmalılar. Minimum, yəni bir peşəkar mühasib, baş mühasib vəzifəsini tutan yəni şəxs peşəkar mühasib olmalıdır. Peşəkar mühasib olan şəxs kimdir? Yəni, hansısa bir peşəkar cəmiyyətin, mühasibatlı cəmiyyətin üzvü olmalıdır. Hal-hazırda da Azərbaycanda 1-2 belədiyyədə cəmiyyət var. Onlar hal-hazırda peşəkar mühasibatlıq təşkilat kimi formalaşmağa çalışırlar. Bu baxımdan, yəni Azərbaycan dilində imtahanların aktuallığı olacaq. Dövlət tərəfindən tələb yeni mühasibə çotu haqqında qanunda belə qoyulub ki, peşəkar mühasiblər o peşəkar mühasib adını qazanmaq üçün dövlət imtahan mərkəzində belə imtahanı verəcəklər. Yəni necə ki dövlət digər dövlət imtahanları var, istər bu abituriyent imtahanları olsun, abituriyent yəni universitetə qəbul olmaqla bağlı imtahanlar, istər bu magistratura hazırlıq imtahanları olsun, istər dövlət qulluğuna hazırlanan müəllimlərin işə qəbulu falan və bununla yanaşı artıq peşəkar mühasib statusunu almaq üçün də mühasiblər dövlət imtahan mərkəzi tərəfindən keçirilən imtahanlarda iştirak etməlidirlər, əgər o peşəkar mühasib adını qazanmaq istəyirlərsə. Odur ki, yəni biz sizin hamınızı dəvət edirik, gəlin bizim bu proqramlarda iştirak edin. Azərbaycan dilində tədris vəsaitləri olan hal-hazırda nadir tədris mərkəzlərindən iki bu tədris vəsaitləri bizdə var və bunun üzərində biz işimizi davam edəcəyik. Hal-hazırda bizim deməli Baratsının rəsmi Facebook səhifəsində 40-a yaxın izləyici var. Bu çox sevindiricidir. Yəni izləyicilərin sayı artar-artar gedir. Əlavə sual var. Onu görməmişəm mən burada deyəsən, düzdürmü? Bizim bu kommentin altında mı yazılır? Bir dəqiqə baxaq görək nə suallar verirlər burada. Cabbar Hüseynov, orada mı var mı o sual? Sonra cavablandırdıq biz. Hə, Cabbar Hüseynovun sualını cavablandırdıq. Sonra Rüfət Fətiyev, salam, əleyküm salam. CFA açıq qapı günü tədbirini keçirəcəyi növbəti tarix açıqlaya bilərsiniz. Həmçinin təşəkkürlər. Deməli, CFA imtahanı ümumiyyətlə bizdə ildə 2 dəfə imtahana hazırlıq kursu keçirilir. Biri dekabr ayının ortaları başlayır. Biz növbəti ilin iyun ayının imtahanına hazırlayırıq və ikinci hazırlıq iyunda başlayır. Dekabr imtahanına hazırlıq olur. Ona görə adətən açıq qapı günü, CFA açıq qapı günü bizdə ya iyun imtahanının iyun sessiyasında deyək ki, hazırlıqlar keçirilməsi üçün mayda edilir. Dekabrda başlayan kurslarımız üçün isə noyabrda edilir. Yəni növbətçisi bizim noyabrın çox güman, yəni son həftələrində olacaq. Bu suala belə cavab. Daha sonra Kamran Hüseynzadə, axşamınız xeyir, elə ali təhsil müəssisələri var ki, onları bitirdikdən sonra bir neçə sertifikat verə bilirlər. Sual mıdır, yoxsa bu sadəcə bir fikirdir? Bəli, var. Azərbaycanda ümumiyyətlə qeyd edeyim ki, bir çox universitetlər, demək olar, bütün universitetlər, harada ki, maliyyə mühasibatlıq fənləri var və o fakültələr hətta deyək ki, mühasibatlıq, audit və s. fənlər üzrə fakültələr fəaliyyət göstərir. Onlarda hətta 4 imtahana qədər azad etmə var, yəni F1-dən F4-ə qədər. İqtisad Universitetində çox gözəl bir təcrübə var ki, İqtisad Universitetinin MBA proqramı üzrə, maliyyə mühasibatlıq ixtisası üzrə MBA proqramının məzunlarına ümumiyyətlə F9 imtahana qədər azad etmə verirlər. Çox gözəl bir nailiyyətdir bu. Ona görə düzdür, nə dərəcədə belə deyək də o MBA bitirmiş şəxslərin biliyi o F9 imtahanına qədər olan mövzuları əhatə edir, bu sual altındadır. Budur ki, mən tövsiyə etməzdim ümumiyyətlə ekzamenlər alasınız. Tam əmin olursunuzsa ki, hansısa bir imtahanın məzmununu bilirsiniz, qavramısınız, onda imtahandan ekzamenlər almağa tövsiyə edərəm. Şahnaz xanımın sualı var burada. Salam, F3, F4 və F6 üzrə imtahan verdikdən sonra P6 üzrə imtahan vermək olarmı? Belə deyim, P6 imtahanını, xeyr, siz F-ləri vermədən adətən verə bilmirsiniz. Sadəcə olaraq, indi mən bilmirəm, F9 imtahana qədər computer-based imtahanları olduqdan sonra orada necə dəyişə bilər. Amma
Mən özüm şəxsən vermişəm elə F-ləri bitirmədən, məsələn P1, P2 imtahanı vermişəm. F6-dan F, daha doğrusu F-lərdən F6-nı verməmişdim hələ. Digər F-lər artıq vermişdim və mən nə edirdim? Mən F6 imtahanını da qeydiyyatdan keçirdim, onun ödənişini eləyirdim və P1, P2 imtahanlarına daxil olub imtahanları verirdim. Belədirsə, digər imtahanlar sizdə, yəni ancaq F3, F4, F6 vermişsiniz, yerdə qalan, məsələn, computer-based imtahanları çıxmaq şərti ilə, orada sizdə F1, F2 qalır computer-based imtahanlar. Yerdə qalanlar siz təqribən, deməli, F5-di, F7-di, F8, F9, 4 imtahanın gərək qeydiyyatını keçirəsiniz ki, P imtahanlarına keçə biləsiniz. Bilirsiniz ki, artıq P imtahanların strukturu da dəyişib, orada adi bir əvvəlki imtahan deyil, orada strategic level imtahanlar kimi, yəni case study imtahanları var. Yəni, elə asan deyil əslində onları verməyə, o baxımdan heç tövsiyə etmərəm ki, hansısa bir vasitə ilə aşağıda olan imtahanlardan qeydiyyatdan keçib sonra P imtahanını verəsiniz. Yəni, tövsiyə eləmirəm bunu. Siz gərək F9-a qədər biliklərinizi təkmilləşdirəsiniz. Yəni, əmin olasınız ki, o biliklər sizdə var, ondan sonra P imtahanlarına keçəsiniz. Qədir Rəhimov sual verir, salam, bir daha əleyküm, salam. F3-dən sual var. İmtahan girmək istəyirəm. Çox gözəl, Qədir bəy, imtahana girmək istəyirsinizsə, hazırsınızsa gəlin. Amma bəzi hesabatların qurulmağında zəif yönləri var. Nə tövsiyə edərsiniz? Ümumiyyətlə, F3 imtahanında bilirsiniz ki, imtahan hamısı computer-based imtahandır. Orada siz, deməli, 35 sual, 2 ballıq computer-based, daha doğrusu, multiple choice imtahanının suallarıdır. Siz test verirsiniz, 4 sualdan, 4 mümkün olan cavablardan birini seçirsiniz. 35 sual 2 baldan 70 bal edir. Yerdə qalan 30 balda bölünür. 2 sual var 15-15. Orada da konsolidə edilmiş maliyyə hesabatı tərtib edirsiniz. Bir də financial statement analysis ya qarşı ola bilər, cash flow statement. Zəifsiniz, bu SEC imtahanlarına hazırlaşmaq bu bir məşqdir. Yəni, məşq eləyə-eləyə, siz çoxlu suallar həll edə-edə, sizdə bir vərdiş formalaşır. Və o sualları çox rahatlıqla həll edirsiniz. Yəni, imtahan sualı qarşınıza çıxanda sizdə belə bir rəy formalaşır ki, bu sualı mən tanışam, bu sualı mən eləmişəm və avtomatik olaraq o suala cavab verirsiniz. Daha sonra Kamran Hüseynzadə sual verir. Axşamınız xeyir, salam bir daha. Elə ali təhsildə, bunu oxumuşuq deyəsin, bu sonra təkrarlanır bir sual. Cəmil Yaqubov sual verir, salamlayır, əleyküm salam. Calculationların hamısını ətraflı yazmaq lazımdır imtahanda. Bəli, yəni, əgər hesablama ilə bağlıdırsa, açıq sualdırsa, yəni test deyilsə, testlərdə siz cavabları göstərmək ancaq seçirsiniz. A, B, C, D variantını seçirsiniz. Amma yox, hesablamaq lazımsa, məsələn, Goodwill-in hesablamasını, Goodwill rəqəmini çıxartmalısınız Consolidated Financial Statements-də. Goodwill mütləq göstərəcəksiniz hesablamasını. Nədən başlayır? Deyək ki, Consideration Transfer, üstə gəlirsiniz Fair Value of NCI. Əgər NCI Fair Value-nə verilibsə, çıxırsınız oradan Fair Value of Net Assets. Goodwill, yəni Goodwill rəqəmdə məsələn 5 bal verirlərsə, o 5 bal, yəni 3-4 deyək ki, rəqəmdən ibarətdirsə, o hər birinə 1 bal, 1 bal, yarım, 2 bal, belə bir ballar verir, mütləq göstərtməlisiniz onu. Dilarə xanım, Xanım Məmədli yazıb, salam, əleyküm salam. Siz Sima F1-dən revision dərsləri aparırsınız, sual verir, ümumi dərsliyi bitirmişəm, 2 mövzuda başa düşmədiyim yerlər var. Bunlardan biri employee benefit mövzusunda. Deməli, SIMA imtahanlarına hazırlıq F1, o F pillarlarından gəlir, financial pillarlardan gəlir. Operational, belə deyə də, level-da F1 imtahanı financial pilların financial reporting, belə deyə də, fənidir. Revision burada ancaq individual hazırlıq ola bilər. Bəli, yəni yaxınlaşa bilərsiniz, müraciət edə bilərsiniz, yəni şərtlərlə razı olarsınızsa başlaya bilərsiniz bunu. Employee benefit mövzusu IFRS mövzusudur, IAS 19-cu standartdır. Ona görə, yəni hər hansı bir dəstək lazımsa kömək eləyə bilərik burada, bir yəni çətinlik yoxdur. Günay Xudayverdili sual verir. Exemptions haqda qısa məlumat verə bilərsiniz. Exemptions, ACCA ümumiyyətlə exemptionlara belə baxır da, sizin təhsil alınmış universitetin proqramını əsas götürür və o proqramı izləyir. Siz deyək, öz ACCA-dən qeydiyyatdan keçəndə transkriptinizi yolluyursunuz, baxır hansı sayda dərslər, daha doğrusu hansı uyğun olan sayda, daha doğrusu uyğun olan adda fənin neçə saat dərsi olub. Ən azı 80%-ı, belə deyək də, syllabus olaraq, ACC-nin syllabusuna uyğundursa, ondan exemption verir. Bizdə Azərbaycanda bu cürdür. Yəni, istənilən universitet, fərq yoxdur hansı universitetdir. Əgər financial
accounting dərsi varsa, deyək ki, management accounting dərsi varsa, nə bilim, corporate law dərsi varsa və s. və introduction to business kimi bir dərslər varsa, onda F1-dən F4-ə qədər exemptionlar verilir. Bu, keçmiş Qafqazındakı Bakı Mühəndisliyi Universiteti, bu İqtisad Universiteti, bu Xəzər Universiteti, bu AD Universiteti və digər universitetlərdə F4 daxil olmaqla 4 exemption var. Bir İqtisad Universitetində MBA proqramının financial, belə deyə də, müasibat uçotu audit ixtisası üzrə MBA məzunlarına 9 exemption verirlər. Yəni, bu fantastik bir saydır. Yəni, o baxımdan bundan kimsə istifadə eləmək istəyirsə, yəni, rahat ola bilər ona. Amma belə bir şey deyim. Məsələn, çoxlarının bilmədiyi bir məsələ var. F3 imtihanı verəndən sonra siz de F3-ə qədər F1, F2, F4-də exemption götürmüşsünüzsə, siz ACCA diploma in accounting and business diplomunu ala bilməyəcəksiniz. Onu almaq çox məsləhətlidir. Bilirsiniz ki, ayrı-ayrı imtihanlardan sizə sertifikat falan vermirlər. Adi bir computer-based imtihanından çıxırsınız, sizə pass ya fail kimi bir nəticə çıxır kompüter ekranda, onu çap edirsiniz, götürürsünüz. Amma uğurlu vermişsinizsə, istəyərsiniz bir, deyək ki, görkəmli bir diplomunuz olsun. ACC də sizə deyir ki, yəni F3 imtihanını verin, qutarın. Orada online sizin MyACC portalınızda FX modulu var, o imtihanı verirsiniz. Ondan sonra sizə ACC Diploma in Accounting and Business diplomunu yolluyor. F9 imtihanını bitirəndən sonra, yəni exemption alırsınızsa, alabilməyəcəsiz diplomu. Mən tövsiyə edirəm ki, çoxmusa F3 imtihanını verin, F1, F2-dən exemption alın, F3 imtihanını verin və o diplomu almağa hüququnuz çatın, əks halda alabilməyəcəsiz. Yəni, hamısı exemptionsə verilməyə, çoxmusa birindən F3 imtihanına qədər, çoxmusa birini F1, ya F2, F3, onu versəniz, siz artıq diplom almağa hüququnuz çatır. F9-a qədər də həmçinin. Yəni, siz F9 daxil olmaqla mısın, exemption almışsınızsa, onda Advanced Diploma in Accounting and Business-ı ala bilməyəcəksiniz. Və nəzərə alın ki, Advanced Diploma in Accounting and Business təqribən, yəni UK, yəni European Education Framework-a görə, yəni Avropa təhsil proqramlarına görə çərçivə deyək də ona bakalavr dərəcəsində bərabər bir şeydir. Yəni, çox tövsiyə edərdim ki, bunu əldə edəsiniz. Tak, Kamran bəy Hüseynzadə yenə sual verir deyəsən, yoxsa ilk sual ola bilər. Həmin sertifikatlarını imtihan verib alınma sertifikatlara fərqi varmı? Yəni F1, F3-ə qədər olan suallar buna sertifikat verir, nəsə fikir bildirmişdim. Buna da artıq suallara cavab verdim, yəni o imtihan fərqi varmı ya yəni exemption almaq. Təbii ki, məsləhət görürəm, exemption almayasınız, əgər o fənləri keçməmişsinizsə yaxşı və yaxud da ki, nominal olaraq keçmişsiniz, yəni proqram olaraq var idi sizdə, amma siz yəni mənimsəməmişsinizsə bunu, tövsiyə eləmirəm exemptionlar alasınız. Kamran Hüseynzadə, həmin sertifikatların imtihan verib alınan sertifikatlardan fərqi varmı? Yəni, sual tam aydın deyil. Hansı sertifikatlardan söhbət gedir? Exemption alırsınızsa, sertifikat vermirlər sizə. İmtihan verirsinizsə və F3 imtihanını verib, ondan sonra diploma in, belə deyə də, diploma in accounting and business diplomunu almaq istəyirsə ACCA-dən, onda siz HOMS exemptionlardan birindən imtina edib imtihanı verməlisiniz. Başqa bir sual var burada. Rövşən Baxışlı. Rövşən Baxışlı deməli, F3 imtihanı çətinliyi nə dərəcədə orta müasir biliyi olan üçün? Orta müasir biliyi olur. Yəni, istənilən bir imtihan proqramı var. Siz proqramla oxuyursunuzsa, proqramın məzmununu mənimsəmişsinizsə, heç bir çətinlik olmalı deyil. Yox, əgər imtihana hazır deyilsin, bu proqramla tanış deyilsinizsə, özünüzü mühasib sayırsınızsə, Allah belə olun, super, yəni bilikli, 20 illik iş təcrübəsi olan baş mühasib, nə bilim, nə imtihanı verə bilməyəcəksiniz. Çünki imtihan strukturla tanış deyilsiniz. Belə, başqa deməli, Nigar Əlizada, salam, tədris ingilis dilində var. Sual verir. Nəyin tədrisi? CFA maraqlandırırdı. Hansı dildə tədris olur? Ümumiyyətlə, bizdə ACCA, CIMA, CFA, bunlar materiallar hamısı ingiliscədir. Əvvəllər biz dərsləri ingiliscə keçirdik, amma son 2 il ərzində biz daha effektiv olması üçün dərsləri azərbaycanca keçirik və yaxud da qrupda deyə rus dilli kontingent daha çoxdursa rusca keçirik. Çünki ingilis cəhvsli olsun, Azərbaycanda olan namizədlərin ingilis dili biliyi o dərəcədə deyil ki, səlis mövzuya ingiliscə yəni, qulaq asıb dərhal başa düşsünlər. Yəni, gübadırdı bu prosesi. O baxımdan ümumi belə razılıqla, tələbələrin də razılıqla dərslər Azərbaycanca keçirir. İstər bu CFA olsun, istər bu ACC olsun. Təbii, bütün
yəni terminlər bütün, yəni belə deyək də, lüğət və s. ingiliscə olur və müəllimlər Azərbaycanca danışdıqca terminləri ingiliscə deyirlər. Belə, Qədir Rəhimov sual verir. F3-də 35 sual hansı məsələdir? Hamısı məsələdir, sual verir. Yəni 35 sual test suallardır. Xeyr, hamısı məsələ deyil, açıq suallar da var. Burada bir sual var idi, deyəsiniz, istəyirəm. Burada Rüstəm Məmmədov, salam aleykum, aleykum salam. Sual mı yazır, yoxsa ifadə Allah sizin elinizi daha da artırsın. Çox sağ olun, təşəkkür edirəm səmimi, yəni dualarınızı görə, amin deyirəm. Səhərdən qulaq asıran çox qəliz temalardır, anınızı var. Qəliz deyil əslində, yəni Rüstəm bəy, mövzular qəliz deyil, sadəcə olaraq, yəni ixtisaslı belə deyə də, sahədir deyə, ona görə qəliz görsənir. Başqa suallarımız var mı burada? Deməli, Nicat Əl-Kərimov sual verir. Salam, aleykum salam. ACC-yə başlamaq üçün birinci F1 imtihanına hazırlaşmaq lazımdır. Xeyr, birinci F1 imtihanına hazırlaşmaq yəni, zərurət deyil. Çox hallarda F1 imtihanından exemption alır hamı. Hətta ixtisası, yəni maliyyə mühasibatlıq olmasa da yetər ki, iqtisadiyyat yəni yönlü bir təhsil olsun. Çünki F1 imtihanı Accountant in Business adlı bir fəndir. Yəni burada sanki mühasibin müəssisədəki rolu haqqında danışılır. Yəni mühasib bir robot deyil, yəni bir düşüncə sahibidir və müəssisəni anlamalıdır, müəssisənin fəaliyyət növünü anlamalıdır, insan resurslarının ibarət olduğunu dərk eləməlidir, müəssisə ya xidmət göstərir, ya məhsul satır, onun təchizatçıları var, onun müştəriləri var, onun yəni ümumiyyətlə əhatə etdiyi bir deyək ki, cəmiyyət var, ünsiyyətdə olduğu bir ətraf mühit var. Yəni, müasib bunun hamısını başa düşməlidir və bu adətən Introduction to Business fəni əgər kimsə keçibsə, ya ümumiyyətlə ona oxşar bir fən keçibsə, F1-dən exemption alır. Yenə də məsləhət görərdim ki, o fəni oxuyub hazırlaşasınız, imtihan verəsiniz. Deməli, Cəmil Yaqubov burada var. Cəmil Yaqubov, bəli. Deməli, yoldaşlar kömək edirlər sualı görməyə. Deməli, Cəmil bəyin sualı. Elşən müəllim, dəqiqləşdirmək istəyirdim ki, consolidated hesabatda goodwill-in impairmentinin bir hissəsini NCI məbləğindən çıxılmalıdır. Okey. Çox gözəl. Axır ki, yəni F7-dən imtihanla bağlı bir sual verdilər. Cəmil bəy, təşəkkür edirəm bu suala görə. Deməli, consolidated financial statements-də goodwill-in dəyərdən düşməsi mövzusu varsa, onun NCI-dən çıxılıb-çıxılmaması NCI-nin fair value ilə sayılıb sayılmamasından irəli gəlir. Əgər sualın özündə, yəni oxuyursunuz, orada aydın qeyd olunacaq ki, NCI is to be measured at fair value. Yəni belə bir şey və yaxud da value belə bir şey deyilsə ki, NCI, yəni non-controlling interest, qeyri nəzarət edən pay iştirakçıları, yəni nəzarət etməyən pay iştirakçıları ədalətli dəyərlə ölçülürsə, fair value-nə ölçülürsə, təbii ki, goodwill hesablanmasında yəni NCI-nin orada fair value-su iştirak edir və dəyərdən düşürsə mütləq olaraq o dəyərdən düşmənin bir qismi NCI-dan çıxılır, yəni at reporting date hesabat tarixində olan NCI-dan çıxılır, bir qismi də group retainings-dan çıxılır. Hansı nisbətdə? NCI-nin nisbətində 20%, 25%, 30% və s. Amma yox, əgər NCI at proportion share to net assets hesablanıbsa, yəni NCI hesablananda ədalətli dəyərə deyil, xalis aktivlərə mütənasib olaraq hesablanıbsa, onda goodwill-in hesablanmasında NCI iştirak eləmir. Ona görə dəyərdən düşmə, o goodwill-in dəyərdən düşməsi impairmenti ancaq group retainings-dan çıxılır. Sonra Günay Xudayverdili sual verir. Member of AC almaq üçün nə tələb olunur? Əla. Member almaq üçün çox kifayət qədər böyük bir zəhmət çəkmək lazımdır. Yəni 14 imtahandan ibarət olan bir səyahət sizi gözləyir. O imtahanlar hal-hazırda birinci 4 imtahan ildə istənilən bir yəni, tarixdə verilə bilir F1-dən F4-ə qədər. Digərləri isə ildə 4 dəfə verilir. Yəni mart imtahan sessiyası, iyun, sentyabr və dekabr imtahan sessiyaları var. Hər imtahanda maksimum 4, yəni hər sessiyada maksimum 4 imtahana daxil ola bilirsiniz. Bu çox çətindir. Yəni eyni anda 4 imtahana hazırlaşmaq çox çətindir. Normalda məsələn Big 4 şirkətləri, böyük 4-lük dediyimiz audit şirkətləri öz işçilərindən hər imtahan sessiyasında, yəni 2 imtahana daxil olmağı tələb edirlər. Bu da normaldır. Yəni 2 imtahanı rahat vermək olar. Deməli, Supan Hümmətov sual verir. Salam, əleyküm salam. Qafqaz Universitetində Financial Management ixtisası üzrə master bitirən tələbələrə exemption verilir F9-dan. Xeyr, əfsus olsun verilmir. Yəni, mən həmin universitetdə dərs dediyimə görə düzdür bu sessiyaya götürməmişim
yəni dərs götürməmişəm. Qafqaz Universitetində ki, Bakı Mühəndislik Universitetində əfsuslar olsun ki, hələ bir ACC ilə razılaşma yoxdur. Orada məsələ bu cürdür ki, universitet gərək özü müraciət eləsin ACC-yə, öz imtahanlarını, o fən imtahanlarının strukturunu ACC imtahan strukturuna yaxınlaşdırsın. Minimum syllabus və imtahan sual ağırlıq dərəcəsi ACC imtahan suallarının ağırlıq dərəcəsini 80%-ına və syllabusun 80%-ına minimum uyğun gəldikdə ACC exemption verir. Elə belə amma vermir. Hal-hazırda məndə olan məlumata görə, yəni Qafqaz keçmiş, Qafqaz indi Bakı Mühəndisliyi Universitetində belə bir nailiyyət hələ yoxdur. Amma SIMA ilə bilirəm ki, var. SIMA-da desən səhv eləməsi birinci o certificate level imtahanların hamısı və P level-dan da nəsə ola bilər. Elmir Vəliyev sual verir. Dərslərə onlayn qoşulmaq olarmı və mümkündürsə qiymət fərq olur mu onda? Hal-hazırda onlayn dərslər keçmirik. Yəni əfsuslar olsun ki, onlayn dərslər keçmirik. Bu onunla bağlıdır ki, onlayn dərslərə müraciət edən sayı çox azdır. Yəni bilmək istəyər deyəsində tələbat varsa bunu təşkil eləmək elə bir çətinlik təşkil eləmir, eləyə bilərik. Onlayn ödənişsiz bizim onlayn dediyimiz, yəni yazılmış, recorded yəni dərslərimiz var. Yazılmış dərslərimiz YouTube kanalımızda var. Varatsının kanalına daxil ola bilərsiniz və yaxud da mənim Elşən Rəhimov adı ilə axtarış verə bilərsiniz. Və F7, F3, DeepIFR çoxlu sayda yəni videolarımız var. Təqribən dərslərin 90% video çəkilib. Yəni ən azı belə deyək də video dərslərə baxa bilərsiniz. Qiymət fərqi təbii ki, qiymət fərqi olacaq. Yəni kifayət qədər böyük bir fərq olacaq. Amma yəni hal-hazırda hər hansı bir qiymətimiz mövcud deyil. Nicat Paşayev sual verir. Elşən müəllim necəsiz? Çox sağ olun Nicat bəy, yaxşıyam. Müəllim, deməli F7 revision kitdən konkret sual cavablandıra bilərdiniz. Nə gözəl, super. Verin o suallar. Nədir o suallar? Yəni hansı kitabdan hazırlaşırsınız? Onu deyin. Mən əslində elə onun üçün sizə vaxt ayırmışam. Hansı kitabdır, hansı səhifədir, hansı sualdır, buyura bilərsiniz. Yəni, sevə-sevə cavab verməyə çalışaram. Şəxsi profildən Akşın Əziz Qazıqəşə müəllim imtihana hansı sənədlər aparılmalıdır? Əla. Deməli, siz hansı sənədə aparmalısınız? Şəxsiyyət vəsiqənizi aparmalısınız. Bir də sizin exam entry docket deyilən bir kağız var. MyACC-yə girirsiniz. Unutmayın, uşaqlar, kim sabah imtihana girirsə MyACC portalınıza daxil olursunuz. Orada exam entry hissəsinə daxil olursunuz. Oradan exam entry docket, yəni imtihana daxil olma vərəqəsini çap edirsiniz və o kağızı özünüzlə götürürsünüz və öz şəxsiyyət vəsiqənizi götürüb imtihana gedirsiniz. İmtihan ünvanı və s. həmin deməli exam entry docket-də qeyd olunub. Çox əfsuslar olsun, mənim şəxsi deyəsəm profilimdə bağlandı. Telefon şarjı bitdi, ona görə telefon bağlandı. Gözləyək ki, inşallah bu bateriyası bunun təzdən yığılana qədər görən əndə vaxt aparacaq. Əfsuslar olsun, diqqət edəm bateriyanı sönməsini. Hər halda qismətli bir şey verəm. Tak, istəyən bu hələlik yığılsın. Belə, deməli, orada bir şəxsi profilimdə sual verilirdi. Əfsuslar olsun ki, onu görəməyəcəm. Patrika yığılana qədər. Başqa nə suallar var burada bizim korporativ barası səhifəsində? Konkret sualları gözləyirəm. Burada Nicat Paşayev sual. O zaman BPP Revision Kit 44-cü sual. Okey, bir dəqiqə. Səhifəni açıq baxaq. Tak, sualı mən kompüterə baxacağım. Revision kit deyirsiniz. Ümid edirəm, bu 2017-ci ilin kitabıdır, eləmir? Yəni, neçənci ilin kitabıdır? Məndə çünki 2017-ci il, cün 2017-yə qədər olan kitab məndə var revision kit. 18-ci əfsuslar olsun ki, yoxdur. Tak, sual 44. 44-cü sual. 44 intangible assetlərə aid olan sual olmalıdır, eləmi? Yəni, əgər elədirsə, xahiş edirəm, onu təsdiqləyəsiniz. 44-cü sual. Tak. Burada açığı bir sualların ardıcılığı, bilməm, sizdə olan bir dəqiqə. Nicat bəy, mümkünsə səhifəsində yazın, mən suala test tapa bilirəm.
Tak. 44. A, tapıram deyəsəm. 44. 44. Bu section 44-cü sual section B dexterity. Dexterity multiple choice question case-dir. 44-cü sual oxuyuram. IAS 38 nə deyir? Gives examples of activities that would be regarded as research and therefore not eligible for recognition as an intangible asset. Deyir, 38-ci standart sizə research fazasına aid olan fəaliyyət növlərindən misal gətirir və ona görə həmin fəaliyyətlər qeyri-maddi aktivin tanınmasına icazə verilmir. Yəni, həmin o fəaliyyətlər, research fəaliyyətləri qeyri-maddi aktiv kimi tanına bilməz. Which of the following would be an example of research costs? Deyir ki, aşağıdakilərdən hansı research cost ola bilər? Yəni, tədqiqat, belə deyək də, tədqiqat araşdırmanın yəni, xərci ola bilər. The design and construction of chosen alternative products or processes, the design of pre-production prototypes and models, the design of possible new or improved product or process alternatives, the design, construction and operation of a pilot plant. Deməli, burada ümumiyyətlə bunların hamısını fikir versəz design sözü ilə gəlir və construction of chosen deyir. Deməli, əgər sizdə construction varsa, yəni tikinti artıq bu deyir, yəni ancaq elə belə design deyil bu. Design and construction deyirsə of chosen, artıq siz onu inşa edirsiniz, seçmiş bir məhsulun və ya prosesin alternativ belə deyək də variantının dizaynı və construction bu ola bilməz, çünki bu artıq o research fazası deyil, bu artıq ondan sonraki construction fazasıdır. Design of pre-production prototype and models. Yəni burada da əgər pre-prototype deyirsə, bu artıq development fazasıdır. Çünki pre-production prototype-dir. Yəni artıq istehsalata başlamaq, bu deməkdir ki, bizim qeyri-maddi aktivimiz hazırdır, hər şey hazırdır, sınağa keçirmişik və istehsalata başlayır. Amma burada pre-production deyir. Yəni bu artıq sınaqdır, bu development-in addımlarıdır. Sonra yerdə qalsın C and D, the design of the possible new or improved product or process alternatives. Bax, bu ola bilər. Bir də design, construction and operation of a plant. Yox, deməli C cavabıdır. Deməli, burada D cavabında deyir ki, pilot bir zavodun dizaynı, tikintisi və onun artıq işləməsi. Xeyr, bu artıq developmentdir. O da C cavabıdır. Design of possible new or improved product or process alternatives. Yəni, alternativ məhsul və yaxud da ki, prosesin, yeni alternativ məhsul və yaxud da prosesin dizaynı mümkün, yəni məhsulun dizaynı və onların təkmilləşdirilməsi. Yəni, bu artıq, kompüterin nə baş verdi? Okey, atmayana, nəsə kompüterdə iTunes tələb olunur, bağlayın bunu. Burada C cavabı doğru cavab kimi görsənir, 44-cü sual. Bilirsiniz ki, ümumiyyətlə, əgər sizdə revision kit varsa, revision kitin bütün ümumiyyətlə suallarının cavabları var. İndi o sualların cavablarını axtarmaq biraz vaxt apara bilər. Siz özünüz yoxlaya bilərsiniz o sualların cavabları, 44-cü sualın cavabını, ki ona hansı cavab kimi, doğru cavab kimi göstərilib. Yəni, burada vaxt sərf edib, onu axtarmaq istəmirəm. Amma C cavabı orada daha məntiqli cavab kimi görsənir, bircə dəqiqə. Bəli, 44-cü sualın cavabı C cavabıdır, yəni düz qeyd etmişik. Yəni, this activity is still at the research stage. Yəni, bu həmin sual C cavabında hələ də bu araşdırma fazasında olan bir prosesdir, ona görə research sayılır. Nicat bəy, sualınızı cavablandırdım, bilmirəm nə dərəcədə anlaşıqlı oldu ya yox. Çalışdım, yəni kömək edin bu məsələdə. Mənim bu arada telefonumun şarjı qoşuldu, ona görə öz şəxsi səhifəmə daxil olmağa çalışacağım ki, orada əgər bizim izləyicilər, dostlar hələ də onlayndırlarsa, onlara bir, özür istəyirəm, hamıdan dönə-dönə şəxsi səhifəmdəki səhifə açılana qədər incorrect. Canlı yayıma başlamağa çalışır şəxsi özəl deyək ki, səhifəndə belə edin, özü istəyirəm, amma biraz yubanıram, vaxt gedir buna görə.
Artıq bəli, yəni şəxsi profilimdə də canlı yayımdayam və dostlardan üzr istəyirəm, kimlər ki qoşulmuşdular və orada xətt qırıldı. Belə başqa sualınız var mı? Başqa sualınız yoxdur. Bir sual var, nə sualdır orada? Burada desən sonunda var. Bəli, mənim çox üzr istəyirəm, sual nə aiddir? Elite Leisure-a. Elite Leisure-a aiddir. Tak. Nicat bəy, bu sual 44-cü sual, yenə də mən deyim sizə, məndə 2017-ci ilin BPP-nin 2017-ci ilin iyuna qədər olan versiyasıdır. Sizdə olan sual, yəni kitab hansı ilin hansı ilin versiyasıdır, ona görə deyə bilərəm mən. Yəni 2017 iyundan sonra əfsus olsun məndə yoxdur. Qeyd etdiyim kimi biz onları, yəni belə deyək də, PDF-i internetdən mövcuddur, amma biz yeniləməmişik və istifadə etmirik. Ümumiyyətlə, dərslərimizdə də onu istifadə etmirik, bu pirat versiyası olduğuna görə. O baxımdan məndə yeni versiya yoxdur. Əgər siz sualın screenshotunu falan ata bilirsinizsə, bəlkə belə baxa bilərəm. Bu Elite nəsə, Leisure dediyiniz, belə bir adda bəlkə, yəni axtarışa verin, bəlkə çıxar nəsə. Yox, belə bir sual ümumiyyətlə məndə kitabda yoxdur. Yəni, bu revision kitin belə bir sualı yoxdur. Tak, burada Cəmal bəy var idi. Hop, sorry. Telefon qaçdı. Yəni, zarətkası bunun yəni, şarjı dolması üçün mən biraz narahatdır. Necə edin, bu diyansın burada. Bu dayanması üçün mən bir hansı texnikadan istifadə etməliyəm. Bunu əgər mümkündürsə buradan yoldaşlardan kömək eləyərsiniz, belə saxlasaz, çünki 30-duran aşır telefon. Okey. Aha, bu cür, belə, əla. Burada görək sual var mı? Burada sual hələlik yoxdur. Cəmal bəy yazmışdır, amma əfsus olsun şarj bitdikdən sonra yəni yazı qalmadı. Xahiş edirəm Cəmal bəy, əgər görürsə bizi, bir sualını təkrar versin. Ruslan Abdullayev yazır. Çox sağ ol Ruslan, təşəkkür edirəm. Ruslan mənim dostumdur. Tak, başqa nə var burada? Deferred tax. Deferred tax-ə ayrılan nələri? Shortcut-larla bölüşə bilərdiniz. Okey. Shortcut-lar dediyiniz, icazə verin, lövhədə mən izah edeyim. Görəcəksiniz yəqin ki. Tak, deferred tax-in hesablanması bilirsiniz ki, current, daha doğrusu asset-in carrying value-su götürülür. Görür, görsənir mi? Okay. Asset-in carrying value-su götürülür. Onun tax base-i götürülür. Və temporary difference-i götürülür. Yəni, carrying value of an asset, məsələn, hər hansısa bir property, plant and equipment götürürük. Hansısa bir torpaq tikili avadanlıq ola bilər. Məsələn, onun carrying value-su ola bilər 100 min olsun. Tax base-i onun, deyək ki, 80 min ola bilər. Sualda veriləcəklərsə, aradakı fərq 20 min. Carrying value-su deyək ki, bunun hesablanıb straight line depreciation metodundan, burada isə tax base hesablanıb reducing balance metodundan, arada yaranan 20 min fərq bizdə temporary, taxable temporary difference-dir. Yəni, vergiyə cəlb olunan müvəqqəti fərqdir. Yəni, tax rate bizdə, məsələn, 20% olsa, tax rate bizdə 20% olsa, biz bilirik ki, qayda belədir. Mən indi o qaydan çalışacağım sizə, yəni belə deyək də söyləyim, qeyd eləsəniz özünüzdə yaxşı olar. Əgər aktivin balans dəyəri, yəni carrying value-su onun tax base-indən çoxdursa, o zaman biz buna deyirik taxable temporary difference, yəni vergiyə cəlb olunan müvəqqəti fərq və oradan biz nə hesablayırıq? Deməli, deferred tax liability hesablayırıq. Yəni bunun 20%-nin bir sayəndə 4000, deməli bizdə deferred tax liability var. Okay? Qayda 1, istəyirsiniz bura hətta yazaq onu. Yəni, birinci qayda, mən görsənim, birinci qayda. Deməli, əgər if carrying value of an asset aktivin balans dəyəri, əgər onun tax base-indən çoxdursa, qayda 1, əgər asset-in carrying value-su tax base-indən çoxdursa, bu olur bizdə taxable temporary difference, yəni vergiyə cəlb olunan müvəqqəti fərq. O da, oradan da biz nəyə tapırıq? Deferred tax liability-ni tapırıq. Yəni, təxir salmış vergi öhdəliyini. İkinci qayda. Əgər if carrying value of asset is less than tax base, yəni əgər aktivin balans dəyəri onun
vergi bazasından azdırsa, onda bu olur nə? Deductible temporary difference. Yəni çıxılan yəni vergi çıxılan müvəqqəti fərq olur və oradan oradan deməli biz nəyi tapırıq? Deferred tax asset-i tapırıq. Üçüncü şərt, deməli birinci ikisi nəyə aiddir? Assetlərə aiddir. 3 və 4 bizdə aid olacaq liability-lərə. Məsələn, if carrying value of a liability, yəni əgər öhdəliyin balans dəyəri tax base-dən, yəni öhdəliyin tax base-indən çoxdursa, onda baxın, şərt birincinin şərtidir, cavab isə ikincinindir. Bu cür yadda saxlaya bilərsiniz imtahanda. Yəni hətta məntiqini başa düşmürsünüzsə belə bu cür yadda saxlayın. Liability-lər asset-in əksidir deyə, yəni bərabərliyin deyək ki, əks tərəfidir deyə, şərt əgər assetlərin şərtləri olmuş olsa, yəni carrying value of liability exceeds tax base of liability deyiliksə, onun cavabı ikincinin cavabı olacaq. Yəni burada bizdə deductible temporary difference olur və deductible temporary difference-dən də bizdə nə tapılır? Deferred tax asset tapılır. Okay? İndi sual verirəm, açıq sual verirəm dinləyicilərə. Bunu özünüz deyin. Yəni düşünürəm ki, artıq məntiqini tutmusunuz. If carrying value of a liability, yəni əgər öhdəliyin balans dəyəri tax base-dən azdırsa, tax base-dən azdırsa, sualın şərti oxşuyur asset-in ikinci halına. Onun cavabı nə olacaq? Düz deyirsiniz, cavabı birincisi olacaq. Deməli, bu olacaq nə? Taxable temporary difference və oradan biz nəyi tapırıq? Deferred tax liability. Bax, bunu xahiş edirəm, şəklini çəkin, yəni bilim, özünüz, yəni istəyirsiniz screenshot eləyin, yəni yazın özünüzə, qalacaq burada, silməyəcəm bunu. Deməli, əgər siz deferred tax liability-ni tapırsınızsa, məsələn, sizdə burada deferred tax liability olmalıdır 4000. Yuxarıda biraz çəkəcəm. Deyək ki, sizdə deferred tax liability, deferred tax liability-nin qalığı dövrün əvvəlinə özümdən deyək ki, rəqəm götürürəm 2000 qalıq var. Yəni sizdə deferred tax liability-nin ilin əvvəlinə qalığı 2000-dirsə, ilin sonunda da deyək ki, 4000 olmalıdır. Çünki bu qalıqdır. Düzdürmü? Aradakı fərq, yəni düzdür, 2000 rəqəm təkrarlanması üçün gəlin burada 2500 yazın. Məsələn, dövrün əvvəlində 2500 idisə qalıq. 4000 olması üçün biz bura 1500-ə əlavə etməliyik. Bu 1500-ü biz kredit edirik deferred tax liability hesabına və onu profit and loss statement-də, yəni tax expense account-da biz həmin 1500-ü profit and loss statement-də tax expense üstünə gəlirik. Yəni bilirsiniz ki, tax expense özü nədir? Tax expense is an aggregate of current tax and deferred tax. Yəni cari vergi yəni o current belə deyək də taxın hesablanması nəzərə alınır, bir də deferred tax. Tax expense vergi xərci iki maddənin, iki məbləğin cəmidir. Biri cari vergi, digəri təxirə salmış vergi. Bunun ikisinin toplamı profit and loss statement-də tax expense-in məbləğinin üstünə gəlir. Okay? Yəni bu belə. Bilmirəm bu qədər kifayətdirmi deferred tax-in shortcut-ları ya yox. Misal üçün belə deyək də uşaqlar, ikinci variant. Məsələn, əgər deferred tax liability-nin qalığı 5000-dir, ilin əvvəli olan qalıq 5000-dir, amma indi 4000 olmalıdır. Onda nə olacaq? Yəni biz təbii ki, bunun debitini yazacağıq 1000. Yəni deferred tax liability azalır deməkdir və profit and loss statement-in artıq kreditinə, yəni tax expense account-un kreditinə yazırıq. O ilin tax charge-ını azaldır. Okay? Yəni bu deferred tax-la 2000 bəy bu suala mən bilmirəm, kifayət edici qədər cavab verdim ya yox. Yəni burada deməli Yasir Şahin yazır Misirdən. Marhaban. Marhaban Azizi. Şükran cəzilən li müşahidətək. Bizim belə deyək də Misir təhsilimiz ərəbcə də bizə verib. Ona görə çox şanslıyıq. Ruslan Abdullayev deyir, löfə görsənmir. Ruslan deyir, löfə görsənmir. Bilmirəm, əməkdaşlar, digər yoldaşlar görürlərmi löfəni ya yox? Bizim, sorry, üzr istəyirəm. Bizim axı bu mənim kompüterimdən, telefonumdan da baxanlar görmür deyə bilmirəm, belə görsənirmi? Bir müddət, üzr istəyirəm, bir müddət belə göstərəcəm ki, görsənə bilsin yəqin ki, belə, okey, löfə belə qalsa görsənər. Əla, başqa bir sual varmı burada? Ruslan, çox sağ ol, təşəkkür edirəm, həmişə kimi yardımcı olursan, ilk məktəb illərində olduğu kimi. Tak, sonra, Ruslan artıq deyil görsənir, Ruslan bizdə cenzuradır, çox sağ olsun. Yeri gəlmişkən, Ruslan bizim, yəni, Azərbaycanda uzun müddət müasibatlıq sahəsində çalışmış bir dostumuzdur.
Azərbaycanda Halliburton şirkətinin company accountant işləyirdi. Sonra Kanada'ya immigrasiya elədi. Artıq son 9 il Kanada yaşayır, Kanada vətəndaşıdır və orada peşəkar mühasibatlı xidmətləri göstərir. Bir çox digər sahələrlə məşğuldur. Alqışlayırıq Ruslan bəyi. Qeyd etmək lazım ki, heç bir HSC imtihanı falan belə verməyib. Düzdür, vaxtı ikən hazırlaşırdı. Keçdiyi imtihanlar var ya, yox. Amma yəni, bir peşəkar fəaliyyətlə məşğul olmaq üçün HSC-nin çox böyük önəmi var. Yalnız yəni şərt deyil. Yəni, HSC imtihanları vermədən belə siz peşəkar mühasib kimi fəaliyyət göstərə bilərsiniz. Yetər ki, biliyiniz sizin müvafiq olsun. Başqa sual burada varmı? Başqa suallardan Nikbin bədiyi təşəkkür edirəm. Çox sevindim, yəni suala cavab verməyə müvəffəq olduğuma görə. Burada yoldaşlar göstərirlər. Kimdir üzr istəyirəm? Şamo bəy, yuxarıdan da sual verib görməmişəm, düzdürmü? Şamo bəy, baxaq görə haradadır Şamo bəy. Tak. Yox, burada görəmirəm. Yəni, sizdə o harada yazıb onu? Yəni, postun altında mı yazıb? Olarsa belə baxam. Tak. Şamo Hüseynov deyir ki, rule-based versus principle-based əsas xüsusiyyətləri hansılardır? Bir də, borrowing cost nə zaman interest hesablamağa başlayır? Tak, deməli, birinci sual rules-based, bir də bu ikinci sual biraz daha dəqiq yazsanız, borrowing cost nə zaman interest hesablamağa başlayır? Yəni, hesablamağa, ikinci sualın cavabından başlasam, birinci rules-based hələ deməyim. Deməli, yəni capitalization demək istəyirsiniz siz, düzdür mü? Yəni, əgər artıq yəni, löfə deyil, yəni mənim çəkin. Çox sağ olun. Deməli, borrowing cost ümumiyyətlə 23-cü standartdır, IS 23. Borc vəsaitlərinin xərcləri dediyimiz, yəni əsasən faiz xərcləridir və digər borclanma xərcləri ola bilər. Yəni, burada premiumlar ola bilər və yaxud da discountun amortization ola bilər, lease liability-nin, belə deyək də, lease liability-nin faizləri ola bilər. Üç şərt olmalıdır ki, üç şərt. Siz borrowing cost-u capitalize eləyəsiniz, yəni kapitalaşdırasınız. Birincisi, sizdə expenditure on the asset incurred olmalıdır, yəni aktivin yaradılması üçün xərclər çəkilməyə başlamalıdır. İkincisi, borrowing cost incurred eləməlidir, yəni artıq sizin faiz xərcləriniz yaranmalıdır. Və üçüncüsü, activity is in progress olmalıdır, yəni sizin fəaliyyətiniz olmalıdır. Bu nə deməkdir? Bu deməkdir ki, məsələn, siz burada löfən, zəhmət olunsa löfəni belə tutaq, yəni bu löfə biraz yaxşı görsənsin, yəni bizim şəxsi belə deyilə profildə olan şəxsi profildə olan dostlarımızı da görsün. Məsəl üçün, deyək ki, bu yanvarın biridir, olsun bu yanvar ayı, bu fevral, bu mart olsun, 31 mart. Deyək ki, biz yanvarın biri bankdan borc götürmüşük. Faizlər başlayıb hesablanmağa, düzdürmü? Yəni, işlədin, işləmədin, faizlər hesablanır. Fevralın biri siz material almışsınız və materialları tikinti ərazisində boşaltmışsınız. Yəni, ikinci şərt yerinə yetirildi, düzdürmü? Yəni, expenditure on asset incurred. Amma üçüncü şərt deyək ki, siz başlayacaqsınız, martın biri tikinti işinə başlayacaqsınız, yəni fəhlə və s. və daxil gələcək. Yəni, ancaq bu tarixdən etibarən sizin faizlər capitalize olmağa başlayacaqlar. Yəni, bura qədər hamısı expense olur. Yəni, ancaq martın birindən etibarən sizin faizlər capitalize olmağa başlayır. Məntiqi bunun budur ki, siz, deməli, faiz xərclərini, belə deyək də, standartın özünün məntiqinə baxsaq, 2007-ci ilə qədər, IS 23 ümumiyyətlə iki yanaşma təklif edib. Deyirdi, sən bunu expense də eləyə bilərsən, capitalize də eləyə bilərsən. Əsas qayda expense eləmək idi. İkinci alternative treatment isə capitalization idi. Sonra Amerika standartlarından ki, onlarda convergence project başladı. Yəni, yaxınlaşdırma Amerika standartlarını IFRS-lə yaxınlaşdırma layihəsi başladı. Onun nəticəsi olaraq bir çox IFRS-lərə qəribə düzəlişlər edildi və daha çox belə deyək də, amerikalaşma başladı yürməyə. Və yəni, expensing on qualifying asset çıxdı, yəni artıq standartda yoxdur. Qualifying assetlər üçün ancaq capitalization var, borrowing cost capitalization var. Qualifying assetlər hansı assetlərdirlər? Yəni, aktivin alınması, əldə edilməsi, yaradılması üçün əhəmiyyətli vaxt müddəti tələb olunan aktivlərə biz qualifying asset deyirik. Məsələn, deyək ki, kompüter alırıq. Bazarda kompüterin nağd qiyməti 500 manatdır, amma 2 illik deyək ki, kreditdən alsaq 600 manat olacaq. İndi aktivi biz hansı qiymətlə tanıyaq? 500-dən 600-dən mi? 600-dən bizə cəmi başa gəlməsinə baxmayaraq,
kompüter deyəki desktopdu, ya nə bilim deyəki laptopdu, bu qualifying asset olmadığına görə, yəni onun alınması üçün, onun istifadəsi başlaması üçün ciddi bir vaxt müddəti tələb olunmur. Ya aldın hazır, getirdin, qoşdun işlərin. O biz aktivi ancaq 500 manatla, ya 500 dollarla tanıyacaq. Fərq isə 500 ilə 600 arasındakı fərq nə olacaq? Faiz xərci kimi silinəcək. Amma yox, biz deyək ki, böyük bir server düzəltmək istəyirik. Yəni elə bir server düzəldirik ki, server otağı düzəldirik ki, o bir 6 ay minimum vaxt alacaq. Müxtəlif proqram təminatları yazılmalıdır. Müxtəlif deyək ki, hissələri var bunun, yığılmalıdır və bu hazır satılmır. Yəni bunu yığmaq üçün də hansı bir şirkətə müraciət etmək lazımdır və müqavilə qiyməti razılaşdırılır 500 min dollar. Və bu 500 min dolları biz maliyyə vəsaitləri kənardan cəlb eləməklə deyək ki, maliyyələşdiririksə, bunun faizləri də var. Deyək, 6 ay müddət ərzində dayanmadan iş gedəcəksə, bu 6 ay ərzində bizim faiz xərclərimiz həmin serverin dəyərinin üstünə gələcək. Yəni, çalışdım, bu qədər izah edin, bilmən nə dərəcədə anlaşılı oldu. Digər sual, rules-based ilə principle-based accounting-in arasındakı fərq, sual belə idi, düzdürmü səhv eləmirəmsə? Rules-based ilə, yəni principles-based odur ki, IFRS-lər hamısı principles-based, yəni prinsiplər əsaslanıb. Amma deyək ki, vergi qanunvericiliyini götürsək, Azərbaycan Respublikasının vergi qanunvericiliyini götürsək, yəni vergi məcəlləsini götürsək, bütün vergi qanunvericiliyi, bütün vergi məcəlləsi hamısı nəyə əsaslanıb? Qaydalara. Yəni, xoşuna gəldi, xoşuna gəlmədi, sən bunu bu cür eləməlisən. Deyək, əsas vəsaitlərin amortizasiyası məsələsinə gələndə sizə düz xətt metodu ilə, yəni straight line metodundan amortizasiya edilməsi icazə verilmir. Orada vergi məcəlləsində azalan qalıq metodu ilə və 25%-ə dək amortizasiya eləmə metodu verilir və siz onu eləməlisiniz. Bu oldu rules based. Amma IFRS sizə rule demir, o sizə prinsip verir. Yəni fair and true view prinsiplərini tətbiq eləməklə relevant olsun, nə bilim, deyək ki, fair presentation olsun orada, comparability olsun və s. Və deyir ki, IFRS-ləri olduğu kimi tətbiq etmiş olsanız, siz o həmin rules deyil, yəni principles-based accounting-i presentation etmiş olacaqsınız. Yəni onun prinsiplərə əsaslanmasının sübutu ondan irəli gəlir ki, hətta IAS 1-də bir nömrəli standartda Presentation of Financial Statements adlı standartda qeyd olunur ki, orada Departure from Standards deyilən bir section var. Yəni, əgər siz hər hansı bir standartın tətbiq edilməsi nəticəsində düşünürsünüzsə ki, sizin məlumatlar, hesabatlarda təhrif olunacaqlar, onda deyir ki, o standartda qoy qırağa, tətbiq eləmə, depart elə, yəni ondan uzaqlaş, öz bildiyin daha düzgün yanaşma nəticə onu tətbiq et, amma disclosure-larda, maliyyə hesabatlarının əlavələrində niyə belə etdiyini sübut elə. Yəni, sən IFRS-i tətbiq etsəydin, necə təhrif edərdi, necə məlumat təhrif olmuş olardı, bunu göstərdi. Deməli, saat hal-hazırda, neçədir saat bizdə? Saat hal-hazırda 12-nin yarısıdır. Təqribən 1 saat 10 dəqiqədir ki, biz 10-15 dəqiqədir ki, yəni 1 saat 15 dəqiqədir efirdəyik. Görək, burada başqa suallar varmı? Burada Rüfət Fətiyev sual verir. Salam, əleyküm salam. Açıq qapı günü tədbirinə keçəcək. Bunu desin cavablandırmış bu sualı. Sorry, mən əvvələ qayıtmışam. Sonraki suallar haradan başlayır? SCA. Bunu da baxdıq. Deməli, Dilarə Xan Məmmədli sual verir. Trading profit. Bu nədir belə? Bu sualdır mı burada? Tam açıq. Aha. Nə gözəl, bir gözəl sual verilir. Burada in country X, trading losses in any year can be carried back and set off against trading profits in the previous year. Any unrelieved losses can be carried forward to next against the first available trading profit in the future years. Aha, sual belədir. Deməli, ilin mənfəəti, zərəri falan burada göstərilib. Amma sual nədir? Yəni, sual nədir? O yazıb mı? Sonra mı yazır? Taxable profit necə tapılır burada? Hə, taxable profit burada necə tapılır? Olarmı sualı ingiliscə necə yazılıqsa elə verəsiniz? Çünki buradan sualın bunun soruşduğu biraz qəribədir. Deməli, deyək ki, X hansısa bir şirkətdə trading losses, əgər sizdə fəaliyyət göstərtmişsinizsə və nə olur, bu təzdən bağlandı deyəsən, şəxsi profildə bağlandı, bu yığmır, yəni. Batarikası yatdı bunu. Okey, bilməm nəyə bağlıdır, çarja qoymuşam, amma yığmırdı. Qoy yıxsın, yəni çox yığacaq burada. Deməli, üzr istəyəm uşaqlar, deyir ki, əgər siz hansı bir ildə fəaliyyət göstərtmişsinizsə və orada zərərlər yaranıbsa sizdə,
siz onu can be carried back, yəni nə deməkdir, sizin bundan əvvəl ödədiyiniz vergi xərclərindən deyək ki, çıxıla bilər və bundan əvvəlki olan, daha doğrusu mənfəətdən çıxıla bilər, ilin mənfəətdən çıxıla bilər. Hər hansı bir unrelieved losses, yəni silinməmiş belə deyə də hansısa bir silinməmiş bir zərərlər varsa can be carried forward. Yəni istifadə edilməmiş belə çıxır da keçmiş illərin mənfəətinə qarşı istifadə edilməmiş əgər hansısa zərərlər varsa, onun növbəti illərdə siz mənfəətdən çıxa bilərsiniz. Yəni against first available trade profit. Yəni bu sualla bu cavabları vermək olmur axı. Trading profits. Bu illərdirlərmi? Yəni birinci il, ikinci il, üçüncü il. Bu illərdirlərsə, mələrdən bu ABCD cavablardırlar. Aha, okey, anlamağa başlayıram deyəsən. Dilar xan bilir ki, what are whole and core taxable profit in each year? Hər ildə, hansı ildə? Birinci ildə məsələn 25 göstəriblər, trading profitdir. İkinci il mənfi 45, yəni taxable profitdən söhbət gedirsə burada, taxable profit bilirsiniz də necə sayılır? Yəni vergi hesablamalarına görə. Başqa rəqəmlər yoxdur axı burada, necə bunu sayma olur? Yəni məncə sualın ümumiyyətlə məzmunu tam deyil. Verilən rəqəmlər sadəcə elə-belə rəqəmlərdirlər. Yəni trading loss və ya trading profit, məsəl üçün, birinci il, yəni bir rəqəmi birinci ildirsə, ikinci ildirsə, üçüncü, dördüncü ildirsə, birinci il göstərilir, trading profit olub 25 min, sonra zərər eləyiblər 45 min, sonra 15 min mənfəət eləyiblər, sonra deyək ki, mənfəət 35 eləyiblər. Trading profit, IFRS-ə görə hesablanmış profit isə vergiyə görə hesablanan ayrıdır. Yəni, vergi qaydalarına görə. Deyək ki, fərz edək ki, bunlar eynidir. Yəni, bunlar fərz edək ki, eynidir. Yəni, həm trading, həm taxable profit eynidir. Onda sizin sualınıza cavab olaraq taxable profit hansıdır? Sonra tezinə yazılıb, nəsə, bir dəqiqə. Whole and Co. had the following profits and losses in year 1 to 4. Hansılar, yazılmanın zəhmət olmasa, had the following profits and losses. Yəni, bundan əvvəl yazılan rəqəmlər, yəni hələlik belə deyə də sual tam deyil deyə mən sualı cavablandıra bilmirəm. Əgər başqa bir suallar varsa, bu sual verilməyənə qədər, yəni tamamlanmayana qədər başqa sual varsa, xahiş edirəm verəsiniz. Ümumiyyətlə, bu, Dilarə xanım, bu hansı kitabdandır, bu hansı sualdır nömrə olaraq varsa, əgər deyək ki, BPP-dir, yoxsa F7-dir, məsəl üçün, Becker-dir, ya nədirsə, baxa bilirəyimi. F1-də trading losses mövzusunda illustration hissəsindədir. F1-də, yox, sağ olun, su var burdan, çox sağ olun. Məni, F1-də deyirsiniz, trading losses mövzusunda illustration hissəsindədir. Yəni, F1-dirsə, ona görə mənə bu sual biraz qəribə gəlir. F1 yoxsa F3? F1-dədirsə, mən bilmirəm, yəni bu F1-də necə buna cavab verməlidir, çünki F3 nöqtə nəzərindən buna cavab versə, sual dolğun deyil. Yəni, orada olacaq məlumatlar, əlavə məlumatlar olmalı ki, bunu cavablandıra bilər. Ay, yox, yazır F7, Financial Reporting and Taxation. Kaplan, Kaplan. Okey, Kaplan əhsusları məndə yoxdur. Hər halda, yəni, bir az sualı tam yazsanız, cavab verə bilərəm. Sual tam deyil. Okey. Kaplan məndə əhsuslar olsun ki, yoxdur. Yəni ki, nə PDF, nə elektron var, nə belə şey var, hard copy var. Ümumiyyətlə, yəni, belə deyim də, 25 min birinci ildədirsə, növbəti il 45 min lossdursa, yəni 25 min deyək ki, taxable profit isə neçə faizdirsa vergisi onun 25 minə vurulur, məsələn, deyək ki, 20 faizdirsa onun vergi dərəcəsi 25 minə vurulur, yəni bunun həmin o 20 faizdən tapılıb 5 min deyək ki, bunun olur tax expense-i, yerdə qalır profit after tax 20 min. Məsələn, növbəti il sizdə isə amma 45 min loss var. İndi o 45 min lossu siz əgər carry back eləmək istəyirsinizsə, keçmiş dövrə şamil eləmək istəyirsinizsə, sizin keçən ildən olan 25 mindən çıxsanız, yəni ondan əvvəlki il yoxdur deyə maksimum 20 min unrelieved loss qalacaq. O 20 min unrelieved lossu və sual şərtindir ki, ancaq növbəti set against the first available trading profit. First, yəni növbəti ancaq birinci mövcud olan çıxarsınız. Belə çıxır ki, siz o yerdə qalan, yəni 45-in
bir hissəsini 25-ə keçən ilə aid etdiniz, yerdə 20 min qaldı, onun ancaq 15 minini siz istifadə edə biləcəksiniz. Növbəti ilin profitindən ancaq siz 15 min çıxa biləcəksiniz. Yəni sizin balansınızda gələcək illərin profitindən çıxa biləcəyiniz ancaq, yəni 15 min göstərilə bilər əsət olaraq, 20 min göstərilməyəcək. Yəni bu cür cavab verə bilərəm. Bilmiyorum, nə qədər doğun oldu sizin üçün ya yox. Yenə burada Kaplan qeyd edib, page 15. Kaplan yoxdur. Sima, bu Sima sualıdır. Sima sizin bu dediyiniz F1 sualı ola bilər. Bilmirəm, yəni yenə də sual tam tərkibli deyil. Şamo bəy sual verir. On April 1st, 2017, Finer increased the operating capacity of its plant. Deyir ki, öz zavodunun istehsal həcmini artırıb. On recommendation of the financial director, director Fino entered into an agreement to lease the plant from the manufacturer. The initial measurement of lease liability is 350,000. Okay. Demali, the lease required four annual payments in advance of 100,000 each, commencing 1st April 2017. Yani 350 min onun borcudur. Və 1 aprel tarixindən, yəni icarəyə götürdüyü tarixdən etibarən onun illi olaraq 4 il ərzində verəcəyi məbləğlər 100 mindir. Yəni cəmi belə çıxır ki, 400 min verəcək. O deməkdir ki, 350 minlik liability-nin qarşısında 400 min verəcəksə, 4 ödənişdən bu 50 min fərq finance cost olmalıdır. Və özü də advance payment, yəni ilin əvvəlində verir. The rate of interest implicit in the lease on files-dır. The lease does not transfer ownership of the plant to Fino. Deyir ki, sonda icarə müddətinin müddəti, yəni başa çatandan sonra yəni mülkiyyət hüquqları ötürülmür by the end of the lease term and there is no repurchase option available. Və deyir ki, sonda heç bir purchase option yoxdur. Ardın budur sualın. Deməli, rent liability at 30 September 2017 in respect of this plant. Sual soruşulur ki, 30 sentyabr 2017-də bunun balansında olacaq öhdəlik nə olacaq? Variantlar verir. Deməli, məsələ burada nədən gedir? Ümumiyyətlə, IFRS 16, əvvəl IS 17 idi. İki növ lease göstərirdi, operating and finance, lessi üçün. Amma hal-hazırda IFRS 16 lessi üçün, yəni icarəyə götürən üçün financial lease və yaxud da ki operating lease terminologiyasını artıq istifadə eləmir, right of use asset istifadə edir və əgər icazə verirsinizsə lövhəni mən silim, təzə hesablamaları daxil etmək imkanı olsun deyə anamsını çıxardım burada. Tak, lövhə görsənirmi? Görsənir, bəli. Deməli, belə deyək də, sizin deyək ki, 1 aprel tarixində 2017-də siz lease commencement etdi, yəni icarənin başladığı dövrdür və siz 4 illik ödəniş edəcəksiniz. Birinci ödənişiniz sizin 100 min elə həmin bu tarixdə edilib. Növbəti sizin ödənişiniz hər ilin əvvəlində olacaqsa, hər ilin əvvəlində olacaqsa, hesabat tarixi ümumiyyətlə sizdə hansı tarixdir? Hesabat tarixi, sual burada, davam edir sual. Eyni mi sualdır bu? What is the amount shown on the current liabilities? Okay, bunlar ayrı non-current. O sonra, birincisi tapaq, sonra onu bölərik. Rent liability at 30 September 2017 in respect of this plant are. A, B, C, D. Deməli, hər ilin əvvəli. Əgər orada semi-annual desəkdir, burada semi-annual demirdir. Yəni, yarım ildən bir demirdir ödənişləri. The lease required four annual payments in advance of. Deməli, növbəti ödəniş olmalıdır bizdə 1 aprel 2018-də. Sual da bizdə hansı tarix soruşur? Sual da bizdə 30 sentyabr 2017. Yəni, burada soruşur. 30 sentyabr 2017. Okey. Burada siz yarım illik, belə deyək də, faizi sayılıb üstünə gələcəksiniz. Payment olaraqsa payment düşür növbəti ilə. Deməli, nəyəcəksiniz burada? Başlayırsınız, deyək ki, opening balance. Lövhədə görsənim, opening balance bizdə liability-in dəyəri 350 idi. Düzdür, sizə 350 verilir. Və dərhal ödəniş edirsiniz. Yəni, cash payment edirsiniz, dərhal 100 min ödəniş edirsiniz. Həmin eyni tarixdən söhbət gedir. Yəni, 1 aprel 2017-də ödəniş edirsiniz.
və faizin hesablanması neçə faizlandır? 10%-dir. Hə, 10%-la. Amma yarım illi sayacaqsınız. Yəni aprelin 1-dən 30 sentyabra qədər sizdə tam yarım il var. Deməli, ona görə bunu 2-də 1-ə vuracaqsınız. Yəni əgər orada the rate implicit in the lease 10%, yəni yazılmayıbsa bu semi annual, bunu annual kimi götürürsünüz, illik götürürsünüz. Ümumiyyətlə suallarda diqqət yetirin ona. Əgər half yearly deyirsə, ya semi annual deyirsə, bilin ki, bu yarım ilindir. 2-yə bölmək lazım deyir. Amma yox demirsə, deməli bu illikdir və onu 2-də 1-ə vurmaq lazımdır. Deməli biz nə edirik? Bizim deməli 350-dən 100 mini çıxırıq, eləyir 250 min. Onun 10%-ını tapırıq, eləyir 25 min. Onun da yarısını tapırıq, eləyir 12.500. Deməli, 12.500 bizim faiz xərcimiz var. Bir daha hesablayaq. 350 mindən biz 100 minə çıxırıq. 1 aprel 2017-də qalır əlimizdə, deməli, 250 min. 250 minin illik faizi 10%-ın sayında 25 min eləyir. Onun da yarım illik faizin sayında 25-i də 2-yə bölürük, eləyir 12.500. Və sizdə həmin tarixdə, bu bizdə artıq olur 30 sentyabr 2017. 30 sentyabr tarixində nə olur? 250 minin üstünə 12.500 gəlir, 200 nə olur bizdə? 60, deməli 2.500. 262.500 sizin deməli lease liability-nizdir. Sual, birinci sualın cavabı burada B bəndidir. 262.500, okey? Şamu bəy, sizin deməli sualınızın birinci sualında deməli rent liability 30 sentyabrda olacaq 262.500. İndi növbəti sual bu həmin hissəni deməli biz nə etməliyik? Biz bunu bölməliyik current non current hissəsinə. Yəni bunun current hissəsi nədir? Non current hissəsi nədir? Diqqət edin. Deməli burada əgər bu tarixdə bizdə artıq lease liability 262.500-dürsə, hə? Növbəti il dedikdə nədir? Yəni bir il hesabat tarixi, bir il bundan sonra gəlir düşür 30 sentyabr 2018-ci il. O tarixə qədər, yəni bu dövrdə, bu tarixə qədər ödəniləcək, bu məbləğdən ödəniləcək nədirsə o current-dır, yerdə qalacaq nədirsə non-current-dır. Nəzərə alsaq ki, bizdə lease payment-lər in advance-dır, yəni ilin əvvəlinə ödəniləcək. O deməkdir ki, 6 aydan sonra biz bir dənə faiz sayacağıq 262.500-ün. Deməli, birincisi belə olacaq da, yarım ayına qədər, yəni 6 ay yenə də faiz sayıb, sonra artıq biz çıxacaq. Yəni, sonra çıxacağımız məbləğ nədir? 100 min çıxacaq. Ona görə bunun 10%-ını saysaq, burada artıq kalkulatorun köməkindən istifadə edəcəm ki, tez olsun. 262.500-ün biz 10%-ın illiyi sayırıq. Deməli, bu edir bizdə 26.250 və bunu 2-yə böldük. 2-yə böldük, çünki 6 ay var orada. Bunu 2-yə böldük. Bu edir 13.125. Deməli, belə olur da. Bunun üzərinə 13.125 gəlirik. 13.125 nədir uşaqlar? Yəni görürsüz burada yoxsa yox. Yəni 262.500-ün 10%-ı və onu da vururuq 2-də 1-ə. Yəni bu hansı aylar üçündür? 2017-ci ilin oktyabrın 1-dən 2018-ci ilin, yəni növbəti ödəniş tarixinə qədər deyirik. Növbəti ödəniş nə zaman bizdə olacaq? Növbəti ödəniş bizdə olacaq 2018-in aprelin 1-dində. Oraya qədər sayılan faizi nəzərə alıram mən. Deməli, o bunun üstünə gələcək və biz oradan 100 mini çıxacaq. Yəni 100 min ödəyəcəyimiz növbəti ödəniş bizdə olacaq 1 aprel 2018-ci il. Orada da biz 100 min çıxacaq. Deməli, fikir verin. Növbəti 100 minin içində, uşaqlar, biraz qəlizdir bu məsələ, yəni sinifdə uşaqlar qarışdırırlar. Növbəti 100 minin içində həmin o 6 ay ərzində hesablanan faiz əks olunub. Bir də ki, ora qədər olan bu, belə deyə də hesab, bu məbləğin içində olan faiz. Yəni, iki dənə burada faiz var. Biri artıq hesablanıb, qalıqda var 30 sentyabrda. Biri isə hələ hesablanacaq. Bu hələ hesablanacaq. 13.125 hələ hesablanacaq. Deməli, biz nə edirik? Biz bilirik ki, biz 1 aprel 2018-də 100 min pul ödəyəcəyik. O 100 minin içində hesablanan, bax, bu 13 min var. Deməli, biz 100 mindən o 13.125-i çıxacaq. Deməli, yerdə qalır, deməli, 86.875. Bax, bu rəqəm faizsiz olan rəqəmdir. Yəni, ancaq onun içində nə var? 12.500 faizi var. Belə çıxır ki, biz
bu məbləğdən, həmin bu məbləğdən növbəti ilin, bir aprel tarixinə qədər əsas ödəyəcəyimiz məbləğ burada nə olacaq? Belə iki yerə bölürük. Deməli, bunun 86.875-i olacaq current, bu current liability. Aradakı fərq, yəni bu 262 ilə, 262.500 ilə, o isə olacaq bizdə non-current. 175 nə? 625. Bu olacaq non-current. Ümid edirəm ki, səhv eləməmişəm. Yəni, burada baxaq görək sualınızda sizin nədir. What is the amount shown under the current liability? Current nə qədər dedi? 86.875. Tak. What is the amount of what is the amount shown under current liability? Current liability yox. Bu cavab burada yoxdur. Bilmirəm. Yəni sual dəqiqmi? BPP addition başqa hesabla nə? BPP addition da başqa cür hesablayır. Bilmirəm necə hesablayır onu. Yəni bəlkə sualın şərti məsələsi var. Burada amma verilənlərə görə belə sallamaq lazımdır. Yəni başqa verilən burada yoxdur. Sizin 30 sentyabr tarixi əgər hesabat tarixinizdirsə, o tarix bizdə düz çıxdır. Yəni bizim bu belə deyək də 30 sentyabra olan cəmi liabilitimiz düz çıxıb. Əgər səhv hesablamışamsa, hə, sual burada non current soruşur yoxsa current? Non current deyirsinizsə, non current 175.600 neçə bilmirəm, bəlkə yuvarlaqlama səhvi var burada. Yəni ki, yuvarlaqlamadan eləsək, düz yuvarlasa aşağı yuxarı yuvarlaqlamada hər halda 175.000 cavab var, daha yaxın olan. Amma current məncə burada yox, current olamaz. Yəni nə 262.500 currentdir, nə 250 currentdir, nə 175 currentdir. Yəni burada belə deyək də ən az rəqəm olan 100-dür. Maksimum yəni 100-ü götürə bilərik. Halbuki o 100-ün içində növbəti 6 ay ərzində hesablanacaq faiz var. Yəni belə deyək də verilənlərin arasında mən verdiyim 86.875 yoxdur. Və deyək ki, seçim qarşısında qalsam hansını mən imtahanda seçərəm, mən 100.000-i seçərəm. Yəni current liability olaraq 100.000-i seçərəm və yəni bu rəqəmdən 100.000-i çıxdıqda non-current rəqəmi təbii ki, yəni burada seçilənlərin arasında yoxdur deyək, çünki current liability sualı var. Non-current seçilənlərdə yəni ABCD verilsəyə nə olacaqdı? 262.500-dən 100-ü çıxacaq, yəni 162.500 olacaq. Hər halda elə bir cavab, yəni sual seçimi yoxdur. Bilmirəm nə dərəcədə sual aydın oldu olmadı. Yenə də yəni mən öz dediyimdə dayanıram. Yəni hesablamalara görə current liability düzgün hesablama 86.875-dir. Əgər sual düz verilibsə, yox əgər belə bir cavab yoxdursa, imtahanda nə edəcəksiniz? Yəni mən olsam seçmə bir seçim var orada. Yəni daha yaxın olan rəqəm, yəni 100.000 seçərəm ki, yəni növbəti il ödəniləcək, növbəti tarixdə ödəniləcək məbləğ budur və o onun current sayılır. Halbuki yenə də yəni əminəm ki, bu düzgün cavabdır. Düzgün cavab 86.875 olmalıdır. Belə, uşaqlar, düşünürəm ki, başqa əgər sual, hoppa, Şaman müəllim yaxşı suallar vermək istəyir. 184-cü sualda, revision-da. Current yox, non-current lazımdır. Non-current lazımdır sizə. Yuxarıda çünki current yazmışsınız. Non-current lazımdırsa, onda bunun arasında, yəni mənim verdiyim rəqəmə yaxın olan ancaq 175, 625 var, onda da 175 var, ancaq 175 yəni uyğun gəlir. Belə deyə bilərəm ki, o ola bilər. Başqa cavab alternativ yoxdur. Yəni, dəqiq 262.500 deyil, dəqiq 250 deyil, dəqiq yəni 100 deyil, orada bir dənə 175 var ki, onu mən şəxsən o cavabı seçərdim. Bilmirəm cavabda nə var, siz yoxlayın, yəni cavabına baxın. Çox böyük ehtimal, yəni 99% o cavab olmalıdır. Digər cavab olsa açıq təcrübələnirəm. Yəni ən azı verilən sualların verilənlərini nəzərə almaqla başqa cavab burada çıxması ehtimalı olmalıdır. Belə, başqa nə suallar var? Suallar var mı? Mən telefonumda batareyka yatdı deyə dostlarımız nə yazırlar görmürəm. Əfsuslar olsun. Sağollaşma imkanı belə olsa sağollaşardım. Deməli, Sorry. Okay. Görək internetim var mı? Var internetim. Sorry bir dəqiqə. Online live-a çıxım. Uşaqlar gözləyə bilərlər. Düz anlamamış ola bilərlər. Live bir videodayım. Okay, live artıq. Start live video.
Belə uşaqlar, çox sağ olun. Yəni sualınıza görə dostlar üzr istəyirəm. Yəni şəxsi profilimdə olan dostlar izləyirdilər, arada kəsilmə olur. O da telefonumun daha doğrusu şarjı bitir və hər dəfə şarj eləyirəm, amma az yığılır deyə tez-tez sönür. Hal-hazırda da şarjda olmasına baxmayaraq qorxam yenə sönə bilər. Ona görə təşəkkür edirəm sizə, minnətdaram izlədiyinizə görə. Yəni biz qabaqçıdan elan etmişdik ki, təqvimin 1 saat ərzində olacaq. Ümid edirəm ki, faydası oldu. Sabah yəni saat təqribən imtahanınız 2-də olacaq. İmtahan ünvanı olaraq deməli Hyatt Regency otelində keçiriləcək imtahanınız. Özünüzlə şəxsiyyət vəsiqənizi götürməyi unutmayın. Öz kalkulatorunuzu götürün, rahat olsun hesablamağa sizə. Entry docket-i, yəni exam entry docket-i götürməyi unutmayın özünüzlə. Bir də qara ruçka, rusca deyək, qələm. Yəni belə deyək də şarikovaya ruçka. Yəni belə deyək də bircəkli qələm, yazı qələmi. Çox sağ olsun yoldaşlar, kömək edirlər. Qara olmalıdır, göy rənglə yazmaq olmaz. Karandaşla da yazmaq olmaz, yəni qara rəngdə olmalıdır. İmtihana ilk dəfə kim ki girir, təcrübəsi yoxdur. Mütləq olaraq tövsiyə edirəm ki, imtihana ən azı bir, yəni 20 dəqiqə tez gəlsinlər, yerinizi bəlli eləyin, harada oturursunuz, sizə cavab vərəqi veriləcək, cavab vərəqində ilk səhifədə, yəni üst səhifəsində adınızı, familiyanızı yazırsınız, sonra orada dairələr var, onu çox ehtiyatla dairələndirməlisiniz. Ondan sonra imtihan mərkəzinin kodu var, onu düzgün yazmalısınız, yenə də dairələndirməlisiniz. Yəni dövlət imtihanları vermişsinizsə, çox güman ki, vermişsiniz. Orada belə xanaları dairəyə almaq təcrübəsi sizdə varsa, burada da elə bir sıxıntı olmamalıdır. İmtihana başqa heç nə aparmağa icazə verilmir. Telefon, mobil telefonlarınızı söndürülü şəkildə üzərinizdə saxlaya bilərsiniz ya üzərinizdə saxlamaq istəmişsinizsə kənarda qoymalısınız söndürüb. Məsləhət görürəm ki, götürməyin özünüzdən, avtomobillə olacaqsınızsa, maşınla gəlirsinizsə, maşında saxlayın, haradasa sizi ümumiyyətlə ilgiləndirməsin, narahat olmayasınız. İmtihan 3 saat 15 dəqiqə davam edir. İlk 15 dəqiqə əvvəllər yalnız oxumağa verilirdisə, hal-hazırda artıq ilk 15 dəqiqədə də yaza bilərsiniz. Suallar F7-də 30 sual var, deməli 2 hissədən ibarət olan 15-15 ərəsi 2 baldan, yəni sizin cəmi 60 balları multiple choice, bir də objective test questionlarda hamısı testdir, yığmaq imkanınız var. Yerdə qalan 40 balı 2 növbəti belə deyə də suallardan ibarət 20 bal. Bu ya consolidated financial statements ola bilər, ya cash flow ola bilər. Cash flow plus financial analysis interpretation və yaxud da yalnız interpretation ola bilər. Və ya individual statement ola bilər, trial balance sualı ola bilər. Belə, uğurlar arzulayıram hamınıza, təşəkkür edirəm. Burada ətrafımızda bizim olan Hasil Abbasova çox dərin təşəkkürümüzü bildirirəm. Bizim əməliyyatlar üzrə direktor vəzifəsində çalışır. Ahmet Günəşova təşəkkürümü bildirirəm. Çox yəni əziyyət çəkdi. Bizim PR və marketing direktor vəzifəsində çalışır. Axşam saat neçədir artıq deməli? 12-ni keçib, yeni tarix gəlib, ayın 6-sıdır, 5 dəqiqə keçdi, biz hələ amma ofisdəyik. Təşəkkür edirəm, bir daha uğurlar arzulayıq sizə. Minnətdaram, çox olun. Mən finish düyməsini artıq basıram və sizlə sağollaşırıq. Okay, sağ olun. Okay. Eyniyə bunu share edeyim. Do you want to end this video, nə deyək? End deyək.